İlk hara gedirik, diyarların yarım kalan işləri həll eləyə bilərik deyir. Ya da Asgard'ın parçalarına baxarız. İki türlü də, hədi pişik get də nə olar, məsəl get də, pajalısı get. Deməli yan görevlər var bizdə. Linda Svartalindəki Raven tavernasında Brokan amma toplantısı yapılacaq. Neysə, amma toplantısı. Brokan yas yerinə gedirik hal-hazırda. Yas yerinə gedəndən sonra gedirik Ratatoskırla danışırıq. Ratatoskırla danışandan sonra gəlirik bu yarıqları həll eləyirik hər diyarda. Məsələn, burada görürsünüz, qalan 2 dənə bu Alfheimdə. Hə, bir dənə ondan o qalıb. Başım, qısaca. Yan görevleri keçirik. Yani Ragnarok'dan sonraki... Pişik get, dana düş aşağı amıq, get. Stone üstüne çıkma olmaz. Deyan ara gelir deyib isə. Get. So, bu kadar belə sadə. Deməli, deyilənə görə Ragnarok'dan sonra ediləcək çox şey var imiş. Məsəlçin, həmən o çiçəkləri toplamaq. Mimir, nə zamanda sormaq istədiyim bir şey var. Hildesvin bana Hel ordu ilə görüşməyə gedişinizi anlattı. Ama Hagrid'sa pazarlık kısmını gəlir, biraz çəkimsələr davrandı. Haa, elədir. Savaş üzere anlatıp da kafanı bulandırmaq istəməmişdi. Mimir, o iri kuşa nəyin sözünü verdin? Ah, kuşla danışıb gedib, o öyle çok korkunç bir şey deyil. Məhər səməkliyə ayrılmaq istiyormuş. Əməkli mi? Hel qartalı əməkli mi olacaqmış? Öyle, boş zamanda ne yapmak istediğini hiç soruşma. Cevabın hiç de rahatlatıcı olduğunu söylemem. Öyle şey olabilir mi? O Hel ile özdeleşmiş axı. Anlaşılan olabilir, tek istediği inziva. Biri yerine geçip tadbiri cazisi Hel olacaq. Kimsenin o mevkide göz olduğunu sanmırım. Öyle. Hava rezalet, mesai sonsuz. Diyarların altı üstüne getirmeyen bir hatan bakar. Bir de tamamen güvenilir biri olması lazım. Ya yerine birini bulmadan bırakırsa, o zaman seyreye cümbüşü. Kaos olar. Sorduğuma pişman oldum. Aa, demeli bunlar gedib Hel ordusun çağırma danışmağa Qartalla yeke. Yadınızda da danışmıştık. Qartal razılaşıb ama bir dənə şərtlə ki, mən pensiya çıxmaq istəyirəm, yerimə başqasını tapın. Söhbət Allah, der elə şey mi olurmuş? Oh, Linda. Nədir? Salam Kratos, sorun nə? Öyle bir şey deyil, duydum mu bilməm ama... Broka veda edəcəyik Svartalheimdə. Cənazə mi? Evet. Middleville'de Raven tavernasında buluşuruq. Gələcəyik. Məncə də gələcəyik. Aha, qılıç, mardöl. Bunu sən qaldırmaq istəyirdin indiyə nə qədər? Al, qaldırdım, mardöl. Bifrost, sərsəmlətmə, bifrost olsun qoy. Bu məndə yenə nəsə, siz görsünüz yenə. Nida şərəsi var, Hudra projesi nömrə 109. Mim... Huldra projesi, Brok ve Sindh uğraşıb didinib yaşayan ağıllı adamı silaha çevirən bir tecizat üretti. Mimirin acısını yaxındakı düşmanları aks etdirən bir büfös patlaması. Nə? Belə şey olur hala. Qoy yoxlayaq görüm, nəsə maraqlı gəldi mənə. Oha! Oha! Bu nə dala? Mimiri şeye çevirdik biz, balaca bombaya. Ayda, dəyişə bilməyəcəm indi. Neyse, yadından salmaq lazım ki, dəyişək. Neyse, so, gedirik Brokun cənazəsinə. Yas yerinə. Aç bunu, Svartalheimdə şəhərin içindədir. Svartalheim bu deyil, mi? Viking cənazəsi. Aa, Viking cənazəsi, qəşək. Buradadır, ona göre bura gedik. Brokun adını koydular Viking. No, əsl Viking kimi davrandı da. Diz de oğraş o din nəfis bıçaqladı onu. Gözləmirdim cüzələr elə tez ölsün. Gəl. Buradan tavernin içinə getməliyik. Bunlar yiyib işləyir. Bunlar hamısı ölüb burada. Tavern prostardaydı. Buradı mı? Mən biləm buradı. Bura baltalarıma müstəzən sözlər uydurdu. Tiskin iş ötəsi idi.
Aa, veda partisi. Söyle bu üç nefer. Ama şimdi keşke hatırlayabilsem. O harfe kestiğim cezalar. Sırf onun kağıtlarını bir sandık ayırmıştım deyir. Hem de büyük bir sandık. Brock'ı deyir. Onu payanda dövmənin 20 farklı yolunu öğretmiştim. Bir kərəsində bana tel çəkmənin kolay bir yönətimini öyrətdi. O gündən sonra mənə çıraq müamiləsi yaptı ne? Götün önündə gedən idi. Aa, gəlmişsiniz, biz de tam vaxt idi, ha? Nə? Pet çox kişi ilə tanışdım, deyir. Sən dostum deyəcəyim azınlıqlardan biriydin. Sənə tanıdığım ən gərzək varlıq olaraq görmüşümdü. Ən cəsur olmağını gözləmirdim. Sferd qumlarına aparırıq onu. Salın yaxınlıqda sulaq ərazidə. Siz də bekləyəcəyiz. Sferd qumlarındakı toplantıya qatıl, yaxşı. Heyf. Sferd qumları ardadır. Sferd qumları ardadır. Aa, o ayda gör hardadır ha. Bunun ən yaxın yolu teleport. Biz aradan girmişdik o tərəfdən. Gəldiyimiz yerə qayıdaq teleportla. Oradan da Sferd qumları tərəfə. Burası mən gözləmirdim, Sferd qumları tərəfdə basaracaqlar onu. Axı boş ərazidir ora. Sferd qumları, nə bilim, gedək görək. Bu da belə. Amma həqiqətən Kratosla yaxşı yola gedirdi. Kratos həmişə söyürdü. Söyürdü. No, sevə-sevə söyürdü. Başa düşürsünüz, o dostyana söyüşlər var. O söhbət idi bunlarda. Heyf. Heyf. Çox ən xoşladığım... Ha, bu heç. Ən xoşladığım karakterlərdən biri idi deyə bilərəm. Brock. Heyf, heç cür qaytarmağın heç bir yolu yoxdur. Yoxsa gedib Kratosla qaytarardıq. Kratos zamanı dayandırmış adamdır yani. Ölümdən 2 dəfə qayıtmış adamdır. 2 dəfə ya 1 dəfə. Yani elə bir mümkün variant olsaydı, təbii ki çoxdan xilas eləmişdi ki Brock'u. Bir şey buradan belə. Min getdik. Elə bir buraların biri dəyişib hə? Kahretsin, ne oldu? Üstümü değiştirmeliydim. Yaz kıyafeti dikmiştim. Doğru dürüst giyinmedik. Bir şey olmaz. Düzeler genelde cenazelere özel kıyafetle giymez. Brock kesin giymezdi. Bence de. Aslında boynumda şöyle güzel bir müzeffer olsa necə durardı? Belki sakalıma altta nesli hörmə falan. Neyse gözlü deyən. Mən rolikü değişim vaxtında. Yox, bu deyil. Şok dalğası, yaxın döyüş, seydir, koruma aurası, sağlık, diyar dəyişimi. Hə, bu. Ən zoru budur. Ben ne deyinsin, sağ ol. Oradalar, kardeşim. Apmin kesin gelir. Sonuçta onun kardeşidir. Umarım birini kaybetmek zordur. Umarım birini kaybetmek zordur. Gelmişsiniz. Başlayalım. Deyan, dur Lin, Linda, bir de o qaqaş ifa eləyəm, vse, Brock'un rüyasına gələn də bunlardır. Brock'u başqa tanıyanlar yoxdur. Sindirin özü gəlməyib. Ayda, şey eləyəcəklər, ora atıb yandıracaqlar bədənini, başa düşdüm. Ayda, heyf. Rəngi də ağar, amma biraz ağar, buna bak, ayda. Çox kədərlidir. Mən bilirəm, məsəl, məncə də çox kədərlidir. Yazıq Brock. Çox kədər. Böyük kədər. Rəb elə bildirmək istəmirəm burada. Brock çox yaxşı karakter idi. Çox əyləncəli idi. Söyüşlərin bir-bir qəpik. Tərcümə eləməkdə çətinlik çəkirdim, çünki söyüşlər çox kreativ idi. Hə,
Heç Atreus gəlmədi yas yerinə. Sindirin özü gəldi. Atreus gəlmədi heç. No, düz Atreusun səyahəti oldu, onun səyahətinə çıxdı. Amma yaxşı hərəkət deyildi, məncə gəlməli idi. Bəlkə də Sindir əsəbləşərdi ki, bəlkə gəlməmək daha yaxşı oldu, nə bilim. Gözünün qızartısı getdi. Biraz özünə gəlib. Səni sevirəm, Brock. Düşlərim biz-biz olur bu dəqiqə. Mahnı da çox gözəldir. Freya'yı atacaq. Ha, Freya, hamısı bir yerdə. Bunların diyarında elədir. Vikingləri ancaq yandırıb basır. Onu basırmırlar da, yəni yandırırlar. Sindri. Brock. Bizi nifrət, bizi bağışlamadı. Nifrət edir bizə. Çünki onun fikrinə görə hər şeyi biz eləmişik, biz almışıq hər şeyi onun ailəsi əlindən. Yəni belə baxanda bizə hər şeydə kömək elədilər, nəticədə qardaşını da götürdük, delik. Nə? İçindən aldıqca böyüyən şey. İçindən aldıqca böyüyən şey deşikmiş. Aa, Brock'un tapmacasının cavabı, delik. Yəni qəlbindəki delik. Qəlbindəki boşluq. Sindrini itirlik, itirdik ömürlük, əbədi. Sindir artıq bizim dostumuz deyil, yaxın adamımız deyil. Haqlıdır, çünki hər şeyini aldıq onun əlindən. Hər şeydə bizə dəstək oldu, amma nəticədə qardaşını da itirdi. Yəni sona qədər verdi hər şeyini. Və beləliklə oyunun sonuna çatdıq, əsl sonuna. Yəni bundan əvvəlki bölümdə paylaşılan sonluq tam sonluq deyildi. Tam sonluq deyildi. Hətta bölüm deməzdim. Yəqin ki bunu əvvəlki bölümə bir yerdə yapışdıraram. Çünki bunu bir gün sonra çəkmişəm. Vaxtım yox idi keçən, yəni dünən vaxtım yox idi axıra qədər oynamağa, bu hissəyə qədər. Bunu yəqin ki, əvvəlki bölümə yapışdıracam, bitişik bir bölüm olacaq sağollaşmadan sonra. Brock'un orada cənazəsi ilə, nəysə, kaydır. Kaydırıram, bunu çünki geri vurub keçmək istəmirəm. Çünki tez sürətli bir şəkildə olsa belə bu oyunu yaradanlara bir növ öz hörmətimizi göstərmiş oluruq.
axıra qədər title-lara baxaraq. Nə deyim, maraqlı oyunuydu, əyləncəli oyunuydu. Həm maraqlı, həm əyləncəli. Minusları, plusları ola bilər, amma ilin oyunu seçərdim mən şəxsən. Belə. Prosta çətin seçim var. Stray ilə bu düzdür, eyni müstəvidə deyil, Stray indie oyundu daha çox. Bu AAA oyun, ona görə bunu seçərdim mən ilin oyunu. Və səsimi də vermişəm əslində buna. Game Awards-da, yəni online səs vermə olur girib. Hesabından girirsən, kateqoriyalar, nominasiyalar üzrə səs verirsən. Mən səsimi vermişəm. Və ümid edirəm ki, də qalib gələr. Elden Ring şübhəsiz çox güclü rəqibdir. Yəni, o da birinci yer ola bilər. Elden Ringin dünyası sıfırdan, hər şey sıfırdan, amma Elden Ring çox mürəkkəbdir. Yəni, hər oyuncu üçün deyil. Və hər oyuncunun qavramağı, oyunun hekayəsini mənimsəməyi çətindir, yəni, Elden Ringdə. Burada elə deyil, burada mümkün qədər çox kömək eləyirlər oyuncuya. Ki sadə oyunu oynamayan adam belə, adi oyunlar oynayan, belə oyunlar oynayamayan adam, slasherlar ya belə döyüş oyunları, rahat şəkildə RPG oyunları, rahat şəkildə oynaya bilsin. Çox rahat idi, çox asan oyunuydu. Yerlər var idi ki, bəli, çətin məqamlarımız vardı, tapşırıqlarımız var idi, hansında kilişib qalırdıq. O da ki, insanın şəxsi diqqətsizliyindən asıldı, yəni. Diqqətsizliyə eləyirsən ona görə. Sindicur, mənə bir dənə sual, mənə bir dənə yağlı sual qalıb məndə daha doğrusu. Əsil tür hanı? Çünki əsil tür haqqında heç kim heç nə demədi. Bilinmir tür hardadır, bilinmir ölüb, qalıb, ya bəlkə oyun axırına çıxıb, bəlkə vəbşə başqa yerdədir. Və belə bir yağlı suallar yaranıb. Və mənə çox maraqlıdır hələ də yəni. Çox. Və mənə bu dəqiqə dang elədi ki, biz türü xilas eləndə çox ucuz qurtulduq, türklər demiş. Elə ondan tutmaq olmalı idi ki, tür əslində tür deyilmiş. Hə, sən də gəldin məsələ. Bir dənə mikrofona miau elə. Bir dənə miau elə mikrofona, miau elə. Miau elə. Az miau elə də mikrofona. Az bir dənə miau elə də nə olar. Az miau elə də bir dənə. Bir dənə miau elə. Naliyyət verdi. Hə, dostunun yas yeri. Vəsio, qutardı bundan da. Sindri bağışda. Yəni o, bilirsən də yəni. Əx. Bu ağdı ona yazdım. Ağdı, mahnı nə? Adı nə? Küfürlü bir şey. Başqa türlüsünü istəməzdi zaten. Məsə sağ olsun, gəldi götünü sıfatıma yapışdırdı, getdi. İşqin ötəsində bir şey varmı bilməm, ölümdən sonra həyat falan. Amma varsa kəsin orada da bir-birinə qatıyordu. Ay, deyir ki, varsa deyir ölümdən sonraki həyat, 100% deyir oranı da bir-birinə qatır. Nəsə belə, Freya getdik. Ya sənə də danışmalıq. Freya getdik. Deməli, fikir verin, bu dünyada hər şey eləmişik, sadəcə 97% tamamlanıb. Deməli, biz bir bura getməliyik. Bir burdakı yarığı eləməliyik, bir burdakın 3 sənədir. Bu dünyada 3 sənədir, bu 3... Hə, 3-dür mü? Hə. Düzdür mü? Prosto mən bura teleportla getmək istəyirəm. Birinci bura qaydaq. Bu dünyada 3 dənə yarıq var. Daha doğrusu yarıq yox, Asgardın qalıqları. Gedək Asgardın qalıqlarını məhv eləyək. Asgardın qalıqlarını məhv eləyəndən sonra da gedək o birisi dünyalardakı popsürəri həll eləyik. Çünki Asgard yarıqları çoxdur. Hə, bir də sonra Ratatoskrın yanına getməliyik. Əlavə olaraq da Niflheim, Ratatoskr bizə toxumlar verəcək. Niflheimdə gedə bilmədiyimiz yerlərə gedə bilməyimiz üçün də. Bir də digər dünyalarda da həmsinin. Heçin, gev Ratatoskrla danışacaq. Rahat şəkildə gedib Niflheimdə Berserker-i öldürəcəyik. Berserker dediyimiz, yəni cinnətkar. Cinnətkar ən güclüsüdür deyəsən bu. Da güclüsü deməyim, ən çətini ola bilər. Çünki mən araşdırdım, həmin cinnətkar Bifrost patlaması işlədir. Və o xiyarın bir dənə gücü var, hansı ki Bifrostu bütün canına qoyur. Yəni, bütün canına qoymaq o demək ki, bir udara gedə bilərəm. Vaxtında özümü şey eləməsəm. Qorumasın. Qarşısını almasın mon zərbəsini. Deməli, birincisi burada. Gedək bura.
Get görək. Mən bilmirəm bu Asgard qalıqları nədir. Deyilənə görə Einherləri öldürsən. Yəni mən bil... Aha, bir şey ara getdi ora. Sən iki variantın var. O bir otağa gedəsən bu dəqiqə tək. Ya da ki sakit durasın burada. Fu dedim. Olmaz. Olmaz. Fu. Fu, sevmə mənə. Tərbiyəsiz. Getdik. Aha. Deməli, deyən gözdə şeyin qalığı harada görünür? Vur görün bunu. Bu su. Bu tərəfdə 37 yaxşı. Gedək görək nədir ümumiyyətlə Asgardın qalığı. Heç bir fikrim yoxdur. İkisi Midgarddadır, üçü burada. Efendiniz öldü, özgürsüz. Anəsə söhür, peki madem öyle olsun. Deməli söhbət bir siz nədir? Bunlar Asgardı məhv eləmişik, axı Asgard yoxdur indicə. Asgard olma, ol, yoxdur deyə biz bunları öyrəndə bunlar bir dəfəli ölür, yəni şey dayı. Elə söhbət yoxdur ki. Nə bilim. Aha. Gözlə, gözlə. Soxdular ya. Gəlin görmə. Gəl görün bura. Buna bu, bunu ox atanın azada bax. Bir frost mu qalıb? Valla bir frostu dağıtmışıq, alt üstünü çevirmişik, məzələn sizdən. Ona bax, gəlirlər hələ. Siz sardın teleport olursunuz ki, mən başa düşmədim. Siz sardın teleport olursunuz, həqiqi. Sizin ardasa bazanız qalıb orada. Aha, pişik məhz, get buradan. Əlim pişiyə uzandı. Aha. Bunlar dən, bunlar ardan çoxalır belə. Yəni, bunlar bitməli idi, bunlar ardan gəlir, ona bax dayanmadan gəlir. Xeyr ola. Şit düş get. Bu da belə. Artıran var. Artıran var. Asgard parçaları var olduğu sürəcə Einherlər diyarların başında belə olmaya davam edəcək. Təbii ki biz bir şey yapmasaq. Daha az qalsa əmin olmanın tək yolu var. Asgard Asgarddan arda qalanlar. Vəsəl başa düşdüm. Başa düşdüm. Bu nədir belə? Yemək pişirirlər buna burada. Şöyle bu başqa heç nə vermir bizə. Yəni nəsə hədiyyə falan, nəsə bir əvəzində bir şey vermir. Yetənəklərdən ona bax 21000 Kratos. Aa, buna bax Freya da açmadığımız şeylər var. Aç. Bu da aç. Bunu da aç. Bu nədir? Bunu da aç. Bu nədir? Bu da zor söhbətdir. Fisio, Freya da hər şeyi açmamışdıq deməli. Mən elə bilirdim hər şeyi açmışıq. O Atreydə idi. Pişik yenə gəldi kompüterin üstünə. Stolun üstünə. Heyx, mən sizə mazgə elədim məni. O, sandıq. Gözdə nə gəzir burada sandıq? Bunu nə götürməmişik? Vaxtı ilə. Kabillərə getdi bir şey, ay Allah. Bu sən ged o bir otağa. Bax orada, nə, harda? Harda, nə? Aha, bu Asgardın şeydi. Asgarddan gəlmiş sandıqdı. Mənə qəşəng şeylər verdi. Materiallar, belə lazımlı, nadir materiallar. Deməli, hər dəfə bunlarla qırışanda mənə material verəcək. Zor söhbətdir, baba. İkincisi hardadır, gözləm. İkincisi buradadır, ikincisi buradadır. Bura getməyin yolu buradan gəmi ilə getməkdir.
Yox da doğrusu üçüncüsü buradadır. Birbaşa bura gedik gəmiyle. Ayda gör hara qoyublar. Buna bak. Gəlin birinci sindirin evinə gedək. Sindirin evinə. Ratatoskırdan toxumları alaq. Bəlkə buralarda da yeni qapılar açılır. Kim bilir. Şeyi tok vuracaq axırda. Yazıq olacaq. Bədbaxt olacaq hep şey axırda. Həb də iddiasına girərəm o çanı hayatda nə nə. Gəl görmə. Günək işisin zaplar var hər rəngdə bir dənə. İşte qarımı yola gətirən adam da gəlmiş. Binlərcə kəs təbrik edirəm. Salam Ratatoskır. Salam Master Kratos. Diyarlar için yaptığınız mümkün olacağını hayatta düşünməzdim. Efendi Brock da görsə gurur duyardı. Heç şübhəm yox. Ən səmimi istərimi yerli yersiz küfürlərə donataraq ifadə edərdi. Yenə çox onu darxacaq onun. Nə var sizə illətməm gərəkin ilginç bir gəlişmə var. Dünya ağacının kökləri Asgardın yıxışı ilə sarsılınca epeycə bir diyar toxumu döktü. Mən də sizə verəyim dedim. Beni yanaraq ölməkdən qurtarmanıza binayən qəbul buyurunuz. Ne demek? Ne bize tohum verdi. Peki madem başka husus ne bu ne tohumlara götürdü bunu. Yggdrasil tohum kəsəsi. 9 diyar boyunca yeni kəşf edilmemiş bölgelerde erişməyi sağlayan kapları açmaq için kullanılan nəmnə. Aha ok. Okey gözdə. Hoşça kal. Davay qırıl. Bu ne deyir? O Jotunheim! Asgard qırılıb. Görürsünüz Asgard çatlayıb. Asgard yoxdur. Çünkü Ragnarok məhv elədi Asgard'ı. Asgard'ın üstünü hiç aparmaq olmur. Asgard diyarı yoxdur artıq. Zato Jotunheim'e gedə bilirik. Toplanan Yggdrasil toxumu 1. Aa, buna bax. Bəs hansı qapıya görəsən bıraxır o? Aa, buranı bırakır, bax. Gözde yox, bir dənə yazır, bir dənə yazır. Vso. Aç görüm yaxşı. Svartalheim'i açsıq, tutaq ki. Jotunheim'i. Jotunheim, okey, burada bir dənə. Angırbodanın ağac evi. Aha, deməli Angırbodan evinə biz Kratos kimi də gələ bilirik. Gələrik bir dəfə. Niflheim'də. Aa, ba, buradakı cinnətkarı öldürmək üçün yer, teleport. Burada gələcəyik. Niflheim'də görürsən nə qalıb, açılmayan. Hara qalıb. O, bura. Aa, biz də əziyyət çəkib bura gəlməyin yolunu axtarırdıq. Sən deməli bu burada yer açılıbmış. Midgard da ardadır, yaxşı bəs. Oh, şey, çıspağan yanı. Spağanın yanında çiçek var bir tane, onu bilirim ne oldu. Vso, hamısını açdıq onda. Qayıtdıq Svartalheim'e. Sadəcə olaraq mənim sizinlə maraqlıdır. Burada mistik keçid hardadır ki suyun ortasında qoyublar onu. Bir dən gedək görə, bəlkə orada nəsə xəzinədən zatdan var, sandıqdan zatdan var. Çünki maraqlı gəldi mən o keçid hardadır ki elə. Yerin altını göstərir. Başa düşdüm. Maraqlı söhbətdə babu. Burası bizə bura yox, bizə bir siz ara lazımdır. Bizə lazımdır azından bura. Azından bura gəmiyə minək, oradan gedək. İkinci Asgard qalığını təmizləyək. Sonra da üçüncü. Bu dünyada başqa heç nə qalmayım mən bildiyim qədər. Yəni 3 sənə aktivliyi qalıb, elə o da 3-ü də olur. 98 olmalıdır məsəl üçün indi şey. Svartalheim 95. Maraqlıdır. Bu Asgard enkazı. Peki bu nədir burada? Burada da Asgard enkazı. Vso, yəqin o üçünü məhv eləmir. İrfan. Burada İrfan da qalıb bir dənə. Neysə, mən istəyirəm bütün diyarları 100% keçim. Ola bilər ki, yəni çəkilişdən kənar onu 100-ə tamamladım. Amma çəkilişdə əsas belə maraqlı göstərmək istədiyim yerləri sizə göstərəcəm. Diyan, deməli burada bölüm ama belə başa düşürəm uzanır.
Aha. Neyse uzansa doğrayıb tökərəm. Elə eləyərəm ki bir neçə bölüm olar. Freya. Freya, ağlında nə var? Freyr'in qılıcı. Geri aldığı yaxşı oldu. Odin oğramışdı. Pek sayılmaz. Kılıç çalınamazdı. Yalnızca hür iradə ilə verilə bilərdi. Freyr onu gəncliyində yaptırmışdı. Kendi əməlləri və tutquları ilə biçimləndirmişdi. Yüzyıllar boyunca ancaq öldüyündə ya da hayatının aşkı ilə karşılaşdığında kılıçdan vazgeçəyəyini and içmişdi. O da kılıcla romantik anlayacağın. Nə başa düşmədim. O qılınc deyir elə qılınc idi ki, ya öləndə Freyr'dan uzaqlaşacaqdı, ya da ki öz aşqısını tapanda. O deyəsən aşqısını tapıb, ona görə qılınc ondan getmişdi. Mimir, dilərsən bir şey anlata bilərsən deyir. Kratos da hekayəsi deyir. Patlat bir hekayə də nəşəmizi bulalım deyirsən, hə? Sahiden duygulandım. Aslında iyi dedin. Epeydir aklımda olan bir tane var diyor. Kaç sene önce o zamanlar genç idim tabii ki. Ormanımızda geçen fanilere bakıp dururdum. Mevsimlerden birine zayıf bir toprak ağası vardı. Bir gün eşini dostunu da almış inzivaya çekilmeye gelmiş. Ormanda yaşayıp kendilerini terbiye edecek aydınlanacaklarmış. Neyse uşaqlar oxuyursunuz da yəqin ki. Tərcümə eləmək biraz söhbət şey söhbətdir. Sonbahar bir gəldi hepsinin sinə. Belə bu tərəfinə. She pleads for their assistance for fear the currents would carry her off if she tried to cross. Oh, buna bak. İnherlerin bayraklarına bak, bayraklarına puf, bayrak zat da asıblar burada uğraşlar diye keke. Salam mülük. Siz indi Odin'in qalıqlarısınız ha? Bir pros fırtınası vurdum gördünüz. Mende de var ya ondan. Hepsi tc sizdədir. Bu da belə. Bunlar çoxdular. Bunlarla xeyli dalaşacağıq. No, Muspelheim də daha çox. Muspelheim də deməli çəkilişdən kənar oynadığım bir challenge var idi. Həmin challenge-də 99 dənə rəqibi öldürmək lazımdı və sağ qalmaq lazımdı. Rəqiblər də müxtəlif idi, yəni eyni növdən deyildi. O, nə var da Frey, gördünüzmü onu? Bu belə, bu belə, bu belə. Nizə zəifdir, elə də güclü deyil. Bunlara qarşı. Bunlara qarşı, ya ümumiyyətlə silahlarla güclüsün məndə baltadır. Aslında bu da güclüdür, bak kifayət qədər. Bilirsiniz niyə? Çünki runiki qaldırmışam, özdə babat qaldırmışam yəni. Ona görə də belə olmağı normaldır yəni. Güclü olmağı silahın. Bu belə. Aslında runik dediğimiz bütün bu element şeylerdi səhv eləmirəm. Səhv qurtarlar. Neden savaşmaya devam etdiklerini başa düşmürüm. Odin öldüyünü hiss eləmirlər, onlar əsker. Ölü ya da diri Odinə daima sadiq qalacaqlar. Sandıqlar ardadır bu amıqların. Buranı açmışam bu heç. Özlərinə kamp salıblar, uğraşdır. Buna baxın, əməli başdır. Mən ondan sandığını istəyirəm. Burada sandıq olmalıdır. 100% qırmızı zat. Ha, dedim də buna bunların sandığıdır bu. Gəlib özlərindən qənimətlərini də gətirdilər. İçində bilirsiniz nə qəşəng material var? Taşdan kəmik. Bu dəfə mənəsə verdi və gücləndirilmiş qalıntı bu. Bu belə. Növbəti hədəf, növbəti hədəf. Ayda belə gedib. Gəlin belə gedək də heç bir şey. Belə də yox, belə gedib, bura gedib, bura gedib. Buradan bu, yolumuz uzundur qısaca. Freya, qardaşının qılıncından bahs etdin. Odin'in əlinə necə keçdi? Buna mən cavab verim. Odin Freyr'in həyatında gördüyü ən gözəl insan qılığına büründü.
Prayer da kılıncı öyle de verdi ha. Hem de hiç düşünmeden. Kılınca kavuşmasına sevindim. Freyr'in kılıncı dediğim kimi ya ölümde ölüm vaxtı, yani Freyr'in ölümünde ondan ayrılacaktı ya da ki sevdiği bir kadına verecekti onu. Hodin oğraş gedib dünyada Freyr'in gördüğü en güzel bir kadına dönüb Odin. Freyr de düşünmeden verib kılıncı sıraz ona. Deyir kavuşmasına sevindim onun, deyir şapşalım ben. Odin cındır deyir. Gör nətər başlarını oynatıb hamısının. Yaxşı gördü. Ingrid, yaxşı. Toprak ayğası ilə kardeşi yaz boyunca yeminlərinə sadə qalmışdı ama. Neyse, o hekayenin devamı da qulaq asarsın. Biz isə xatırladım ki, gedirik burada üçüncü şey, 96 tamamlama. Bir dənə də İrfan qalıb, elə bilə onu da tapsam, qutarır söhbət. İrfan hansıydı, İrfan? The Laird just smiles. Brother, I sent that lass down across the river. 'Tis you that carries her still. Oh, I got a chuckle. A rare day indeed. Burada Mimir zarafat elədi. Kratos güldü. Təsəvvür edirsiniz. İlk dəfə Kratosun gülməyini eşidirəm. Belə ha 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 eləməyi yəni. Düzdür, ciddi bir şey deyil, yenə də ha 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 eləməyi özü. Uf da yani. Devam buradan. Buradan ara gelirdi biz rahat yoluna. Burada demirçi var o heç. Oh nəsə qalıb bizdə eşyalardan, ver görüm. Alfheim çölünün dışındakı ufak dükkanımda görmək istəyəcəyim bir şey var. Aa, bizi Alfheim'e dəvət edir. Maraqlıdır, niyə? Bak bu 9-cu səviyyədən. Burada qaldı. Aha, şu qəşəy bax, buna baxın. Bunu biz artıq 9-cu səviyyə qaldıra bilirik. Ki qaldırdıq. Bu qalmışdı bizdə. Burada bu qalmışdı. Burada parıldayan köz lazımdı hələ ki almamışıq. Onu hardan alacaq bilmirəm. Bunu yəqin ki ya Muspelheim-də qazanırıq. Bu heç kabza, bu da heç. Əjdərhanın pulu biləkləridir. Mən istəyirəm şeyə götürəm bir də. Cinnetkarın. Düş git. Bura sənlik deyil. Deyən. Bir şey kayıptır, mən onu götürüb atmağımdan şeyə. Deməli buradan belə. Nice ol, getmiş getdi. Bezdi getdi bir şey. Haa. Nə bilmişdin? Deməli burada qalıb elə İrfan. İrfan burada qalıbsa haradasa maraqlıdır. Burada biz heç olmamışıq deyəsən. Olmuşuqsa da axıra qədər olmamışıq. Bak gözləyim mən bu bir şey. Bir şey özü mənə deyir ki, çıxar mənə söylə. Bu da belə. Bunu da çıxartdıq. Gedək. Deməli, hə, buradan gedir ya, düzdür mü? Buradan gediş var. Ümid edirəm, kəsə düşmək olur buradan, yoxsa yolumu uzatmış olaram. Kişinin taverini də, yox, düz gəlmişəm. Yenə murnumdan gətirəcəksiniz. Nəyə gətirəcəyik? Bu da nə vaxt gəlsəm, burada oturur içir. Odin artıq yox. Elə deyirlər, ağzıma artıq alkol sürməm də bu yüzdən.
Karşındakı bu adam artık doğduğun əmnə hələ də içirsən deyir. Keçi sürüdü bu. Amma kahverengi. Keçi çirkindi. Səbəbi siz nədir? Deyir ki, day Odin yoxdur. Onun şərəfinə yəni Odin yoxdur. Deyir, day içməyəcəm. Deyir, əlindəki indi içirsən axı. Deyir, bu keçi sürüdü. Deyir, axı qəhverengidir də. Viski, kanyak rəngində də. Pivə rəngində də. Deyir, yox, keçi çirkin idi. Keçi çirkin idi mi dedi, çirkli idi mi dedi, bilmirəm. Neyse, treman tuturdu siz. Bu cicələr. Bundan belə. Meyitlər, bəs nə əcəb meyitləri təmizləyən yoxdur. Cicələr nə əcəb, day Odin ölüb də, niyə çıxmırlar ortaya? Deməli növbəti hədəf budur. İşte elə də yerdədir ki. Getdi, getdik. Bir dənə də İrfanı da götürək Spartalheimi 100% bağlayaq. Məmləkətindən çox hekayə dinlədim qardaşım. Hatta bir turnuvada qadıldığını da eşitdim. Bir çox yarışmaya qatıldım. Lakin bir tənəsində canavarlarla, hainlərlə, prinseslərlə, yaşayan ölülərlə, tüllü makinələr və gelmiş keçmiş ən iyi müzisyenlə oldu. Duyduqların doğru deyil, deyil mi? Bundan bahsetmeyeceğim. Az söhbətdir ki bu. Öyle olsun kardeşim. Söhbət nədən gedir bu arada? Hansı turnuvadan gedir? Mən tutmadım. Kratos hansı turnuvada olub? Prinseslərin azadan bir yerdə. Maraqlıdır. Çoxma. Aha gördüm. Enherlərin parıltısını baxın. Özlərinə yenə məskən sağlılar. Düş görüm. Demek burada əjdaha var idi. Yadınızdadır bir dənə demişlər ki, oy da necə canlıya oxşuyur. Bunu mən döydüm, videoyu çəkdim, bilmirəm əlavə eləyəcəm ya yox. Yəqin əlavə eləmişəm. Ya, buradan burası nətər çıxırdıq yadımdan çıxıb. Buradan yox gözdə. Nəsə olmalı idi çıxmağa. Ya enherlər üst baş dağıdıb buranı. Bir dənə burayla gedim görüm. Çünkü ağıl, gördüğüm başka bir şey yok dəlik. Elə deyəsən buraydı. Bəs ümid edirəm bunlardan fısıldayan köz çıxacaq. Çıxsa çünkü yaxşı olar. Da bir də Muspelheim. Nu Muspelheimi də bağlamalıyam məcbur. Evet bu tərəfə getmişdik. Hah gəlin amıqlar dalaş. Oha. Oo bu kərəntəli olan. Bundan Ragnarok'da dalaşdıq da. Güclü bir şeydi bu yani. Bu çox güclü bir şeydi. Görürsünüz canı şaqqa şaq getmir. Bayaqdan vururam. Aha son momentdə. Ama alova qarşı deyəsən dözüm az da. Yoxsa bu belə. Bu bir. Şöyle bu. Aha. Oha. Uyda canıma bak. Allah bundan şey çıxdı. Bu nədir? Ağlıma bir şey geldi. Asgardiya olduğuna göre inherler nereye gidir? Valhalla Asgard'ın içinde de dışında da varlığını sürdürür. Oraya ne olduğu məşhur. Məhçul bilmir. Yəni bəlli başqa bir yeri bulmalar gərəkəcək, hə? Asgard'da. Bu nədir belə? Hapishane. Dərhal Niflheim'e düşmüş hapishaneyə. Dərhal Niflheim'e düşmüş hapishaneyə. Yücə baba artıq olmaya bilir, amma iradəsini yaşatıb mahkuma qatiyən gün yüzü göstərməyəcək. Dərhal Niflheim'e düşmüş hapishana. Dərhal Niflheimə düşmüş həbsaniyə. Yücə baba artıq olmayabilir, amma iradəsini yaşadıb mahkuma. Mahkum? Həbsxana. Niflheimdə deyir həbsxana var. Hamınız ora gedin. Yücə baba olmasa belə iradəsini yaşadıb mahkuma qətiyən gün üzü göstərməyəcək. Mahkum dediyimiz kimisə həbsxanada tutur. Demək ki, şey çürbudur. Demək ki, çürdü orada, ha? Ay elədirsə oyun bitmiyib ki, biz gedirik çürü xilas eləməyə.
Açıyorum bunu. Oha, yani bu konkret şeydi de, gedin türü xilas eləyin. 97% tamamlandı. Burada ne var başka? Ha, burada da ne varsa irfan var bu bir tane. Aa, başa düştüm. Gidik de gidik işte, gidik irfanı götürək görək nədir. Burada nəsə qalmadı. Mənə bir dənə maraqlıdır. Alfheim'de. Alfheim'de. Şükür ya, buranı tamamladım. Biri buradadır. Başa düşdüm. Başa düşdüm. Neysə. Diyarları 100% tamamlayacaq. Bu oyun boşuna gözlənilməyib bu boyda. Ona görə dibinə qədər tamamlayırıq. Çalışacaq platin almağı. Bu nədir belə? Gümüş, öpürəm. Heç nədir, o yenə də. Gedən də irfanları yığaq, davam eləyək. Da gəlmişkən Freya Hindswini Helheim'də dönərək donaraq ölməməyə nasıl başardı? Yofugur sağ olsun. Vanaheim'də yaban domuzu savaşçıları. Devlet işlərində olduqları qədər savaşda da hünərlidirlər, ha? Hə, deyir şey, bu donuz adam niyə donmadı Hel'de? İstədikləri şəklə buruna bilirlər. Təbii insan və yaban domuzu arasında istədikləri kimi gələ bilirlər. Donuza dönüşə bilirdi o, ona görə şey oldu. Donmadı deyir Hel'de. Maraqlı söhbət. Biz burada olmuşuq ama deyəsən belə xəzinə götürməyə olmuşuq da, yəni başqa bir şey kəşf eləməmişik burada. Aa, bu burada bu xiyar var idi. Yanında buna bunu döyməmişdik biz. Gəl alaşaq. Böyle. En yaxşısı budur. Böylece şaqqalıyırsan bunu. Gedir. Elbi məndə bu Bifrost, bu Bifrost şey zamanı məndə daha çox zərbə vurur. Amma eyni anda da daha çox zərbə alır. Ona göre ehtiyatlı olmaq lazım burada. Sonra düşdü bunun üstüne. Heç nə, yaxşı. Eybi yox. Baba baba, görsüz İrfan bıraktığımız. Sadece oran ətər gev çıxacaq. Ərdəli bu da var, ona bak. Haha, oğraş, balaca oğraş. Gözə görüm. Bu heç, bunu belə öldürdük. Ora çıxmağın yolu yuxarıya çıxmaqdır. Yuxarıya çıxsam orada çıxmış olacağım, düzdür. Qoy bir dənə baxaq. Bura maraqlıdır. Bura mən nəyə cəb gəlməmişəm. Dediyim kimi gəldim, orada xəzinəni götürdüm, gördüm dev oturub. Gəl buranı da açdığı vaxtı. Deyəsən bunun üstündən gedib, hə? Nədir o? Nə deyirsən? Burada bu zibil var, bax. İtəliyib o tərəfə. Özümə yol açmaq lazımdır. Hətta oradan o tərəfə də keçmək olur. Hətta 70-i bir dəfən görürsünüz asılıb sib. Bir dəfən də qəşək. Bundan belə. Bundan da belə. Materialları yığ. Dölmüş dəmir. Çürük qalıntılar. Oxu görün bu nədir. Nə yazırmış? Uyarım. Bunu oxuyanlar işinin başına dönsün. Vse ilə bu. Qaldı hara? 98. Bir dənə irfan qaldı burada. Getdik. Gedək bir dənə də oradan irfanı tapaq. Hayda, buradan bura qayıtmaq var axı. Bunu belə eləyək də, belə daha sürətli olar. Artıq keçə bilərik. Məncə də keçə bilərik ya. Bu tərəfdəki sandıqları zaten götmüşük. Bununla bax, hər şey götmüşük burada. Bir dənə deməli, gəlib oradan keçib onu götürmək yaddan çıxıb. Yəqin fikirdən qaçıb. Aha,
Buradan de o tərəfə nə tər keçirdik biz. Ay var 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 daşların arasından keçirlər. Sö gedə bir dənə də ordakı irfanı götürəm məncə tamamlanmış olar. Başqa bir şey qaçırtmamışıqsa. Bir bir hər şey burada bir dənə irfan onu bildiyim. Burada hər şey okdur. Burada da hər şey okdur. Buralarda da hər şey okdur. Buralarda hər şey okdur. Ama her şey her yerde oxdur. Bir tane o yoxdur. O değil yani. Bu balık da gitmir. Ama su bırakır arada. Belki danışma olur. Yox olmur. Dedim belki Mimir danışar eləyər deyər rəddol get. Bu da yox işləmədi. Burada da olmuşuq ama aa bildim bura haradı. Burası buradaki irfanın harada olduğunu bilmirəm. Maraqlıdır. Bir dənəsini burada oxumuşuq. İkincisi qalıb. Axtarıb taparıq heç nə problem nədir? Vaxt onsuz da çoxdur, boldur. Nə qədər istəyirik oynayırıq. Buradaki tapancaları ümid edirəm təzdən keçmək lazım deyil. Nə bilim, hara bu çox qarma qarışıq deyil burada. Bir ip uzu zadı versə də ki, babulan yerdə nəsə var. Bilərik ki, o tərəfdə nəsə var. Haa, burada o şeyi çəkmək lazım idi, dondurmaq lazım idi. Qarşı tərəfə tullanmaq üçün. Heç bilinmir ki, ora mı getməliyik? Buranı biz sürətli keçdik, yadımdadır. Buranı tez bazar keçdik ki, Mimir'in tapşırığını yerinə yetirək tez zamanda. Pisə, buranı yadıma düşdü. Bura nə idi? Yuxarıya çıxmaq üçün. Yox, burada olmamışıq. Bura çıxmışdıq, yox, çıxmışdıq. Amma əgər İrfan burada atsa, deməli çıxmamışıq. İrfan o rəngli daşdı, hansı ki runlar var üstündə. Hə, çıxmışıq, bura çıxmışıq. Buradan çıxmışıq, özümüzü atmışıq aşağı, bax bura. Aha, axtar, indi gəlsən İrfan axtar. Bunu oxumuşu, bu bir. Burada bu bir. İkincisi hardadır, bax, o söhbət var. Bu bir. Birincini oxumuşuq. Bax, burada çıxıntı var. Yəqin ki, bu çıxıntı tərəfdə zatda olar. Bax, bu nə bilim, bu aralıqda zatda. O da hardasa buradadır. Ora getməyin yolu da bilinmir nə tər gelsin. Sandığı açmışıq, o heç. Bunun keçmək olmur. Elə qəşəkdə qoyublar ki, adam istəyir keçsin. Sən demək keçmək olmurmuş. Oradan keçdi, yoxladıq. Burada bağlıdır. Keçid yoxdur. Nə deyim valla. Buralarda da deyil ardasa. Bundan o tərəfə yol da yoxdur onsuz da. Qarşı tərəfdən ardası göstərir. O tərəfə nə tək keçə bilərəm? Mənim çünki başqa təxminim yoxdur. Mənim çünki başqa təxminim yoxdur. Çünki başqa hər yeri keçmişik. Buradan çıxmaq olmur. Birdən buradan çıxaq, baxaq görək. Ya mənə gəlir ki, o tərəfdir. Arası. Buna qarşı tərəf yenə keçməliyik. Bilmirəm. Qəribədir, nə deyim? Bəlkə bu tərəfdən. Buranı yadımdadır, gəldi, şey elədik. Sə
söndürdük buranı. Yadımda da bura okeydi. Bura haradı belə? Bura deyəsən getməmişik. Ya getmişik. Yo, bura getmişik. Bura elə bir bura qayıtmaqdır. Bundan hara ola bilər ki, nə ola bilər ki? Başqa harda İrfan ola bilər? Aha, yuxarıda nəsə gördüm elə bilə. Yuxarıda elə bir nəsə gördüm. Ha, baba buymuş. Gör hara qoyublar oğraşlar. İş tamamlandı. Bulunan tomar 6. Oo, qəşəng. Tutku. Tamamlandı 99%. Şo. Və o 1% nədir görəsən? Burada da mı İrfan var ala? Burada da mı İrfan var? Ala bir dene de İrfan kalıp. Ala bu İrfanlar niye kalıp sona? İrfan bilik demektir uşaqlar Türk dilinde. Mən belə başa düşdüm. Bilikleri hamısını yığmamışıq. Arada çünkü bazı yerlerde səhlənkarlıq eləmişik. Gedib indi onları təzdən yığırıq bilikleri. Gedek de hiçbir şey gedek. Buradan belə. Mimir belki maraqlı nelerse danışdı təzdən. Tərəfə nətər gedim mən, dümdüz buradan çıxım hə. Uy da balığın ağzına bağla. Dümdüz gedək. Maraqlı da o hara haradır ki, biz burada deyəsən olmamışıq. Sudur nədir o nədir? Şeydi nədir, fontandı nədir? Bu arada ora nətər keçirlər. Oranı tərk etsirlər. Bu tərəfdən yoxsa sağ tərəfdən? Sağ tərəfdən başa düşdüm. Elə bildim suyun ortasında da nəsə. Su təmizlənir, bir fikir verin. Üstündə əvvəl neft izləri vardı, yağ izləri, indi təmizdir. Sarımtıl rənglər də çox idi, belə dumanlar indi yoxdur. Neyse, Der Alheim'e get. Kız bizi Alheim'e çağırır, dəvət edir. Çatdıq mı buralarda Der Ardası? Buna baxaq, yəqin o da nəsə əşyadır. Aha, bu amıqlar buradadır. Dedim belki onları salıb. Aha, qəşək. Qəşək, öpürəm. Öpürəm. Fırtılığa bax, balaca. Dən burada sandıq açmışdıq, orası yadımda. O belə. O belə havada mənə dəydi qəşəksənəz, ya dəymədi. Çox da önəmi yoxdur, sən düş aşağı. Döşəsən. Aa, orada baba İrfan. Ama götürə bilmirəm. Aha, bu amıqla dalaş kesən. Belə de edirsən, buna bak, can su kimi gelir. Bir de bosslarla dalaşmaq var, belə təsəvvür edirsiniz. O nəhəngilər xoşuma gəlmir, ona görə çalışıram onu tez bazara öldürmək həmişə. Da belə. Da belə. Avcı tamamlandı. Ana bu. Basamaklar. Aha. Всё tamamlandı Svartelheim. Всё, Svartelheim'i 100% tamamladıq. Buradan rədd olub getmə vaxtıdır. Day bezdim mən Svartalheim cücələrin diyarından. İndi day gedirəm deyə qoy arxalarınıza danışım. İndi gedirik Alfheim'ə ha. Qız yaman bizi Alfheim'ə diriyibdi də. Gedirik onda Alfheim'ə.
Alfheim, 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 Alfheim gəl. Alfheim'i neçə faizli bilmirəm, amma burada Ardası, Ardası olmalı. Gözün görüm. Burada Ardası Alfheim, Alfheim. Burada. Birinci ilə ikincinin arasında. Başa düşdüm. Gözlə, gözlə. Alfheim, buydu mu Alfheim? Səhv sallamam ki, işarələrini. Birinci ilə ikincinin arasında, yəni burada. Gedək oradakını da təmizləyək. Görək orada nə çıxır. Bunun material çıxırmağı məlum məsələ. Alfheim'ə kəşfə çıxarkən elflərə savaşmaq zorunda qalmamaq gözəl. O, öylə bir şansın olduğunu kim söylədi? Artıq birləşmədilər. Bizə nə deyə saldırsınlar? Üzmək istəməm, amma çoraqların elfi öylə had deyincə durulmaz. Bəs yaxşı, niyə? Frey onları birləşdirdi. Ragnarok'da omuz omuza savaşdılar. Ömrünü savaşa adamışlar için barış. Kimi zaman eziyet kimi gelir. Eziyet gibi gelir. Neyse, bu şimdi yenə dalaşacaq elflərlən. Yoho! İstəmirəm axı. Bezmişəm. Ən zəhləm getdiyim rəqiblərdən. Amma bu oyunda onlar deyil, bir biraz zəifdir. Əvvəlki oyunda onlar güclüydü. Əvvəlki oyunda onlarla belə oynamaq, dalaşmaq yəni əzab idi də. Bu da fəylə də deyil. Uçanlardan, hə, uçanlarla yenə də əzabdır. O birisilər amma biraz zəifdir. Buna bu, yolcudur bu. Ha. Da belə, özə 2 dənə yolda. Yaxşı, bir yox, həll eləyərik. Bu 1. Aa, 3, aa yox, bu yolcu deyil bu. Bu yüce yolcu deyil. En yaxşısı budur. Bir frost fırnası, fırtına. Oh, at çurtdu onu. Hiç bilmirdim öyle şey bazarım. 1, 2, 3, 4. Bu nesil yaxşı zərb. Bu hoşuma gelmir ya bu zərbə. Dəyişək bunu. Gözdə bu nə? Gözdə bunu öldürək birinci. O belə. Şu, bu qədər. Bir dənə dəyişək də bu şey. Silahlardakı hafif saldırı xoşuma gəlmir. 4, 3, 1 verir amma tam o deyil də yəni. Məncə bu daha yaxşı görünür. Nə, daha yaxşı görünür dediyim daha güclü olar. Bu söhbətdə qəşəngdir. Bunu götürək. Belə eləyək, qoy bununla götürək biraz. Amma dəyişə bilmirik, yaxşı. Ah, sandıq. İşil alaşım sağlanmış ka... O, qəşək. Qəşək, qəşək. Yəqin ki, bu dükkanı nəzərdə tutur, gedək onun yanına heç bir şey. Bizə çünki Linda diriyib ki, davay qəşən şey göstərəcəm sənə, qəşən şey göstərəcəm sənə. Gidin mənim o birisi dükkanıma. Alfheim'dəki. Ona görə gedək görək nə göstərir. Ümid edirəm yaxşı bir zirəkdir. Məsələn, Ragnarok zirəhi. Ya nəsə maraqlı bir şey göstərəcək, nə bilim. Mənim üçün çox maraqlıdır bu dəqiqə. Buradan gedirdik. Ya buradan, buradan. Ay da necə zəhləm gəlir buradan. Bilsədim qayıdıb teleport olardım. Bir qayıdıb teleport olardım ya. Bir elflərin dünyasında bu hissədən nifrət edirəm vəbşə. Bu hissəyə də doğrusu. Amma deyəsən düz çıxdıq. Çox qarma qarışıqda. Yəni səhv hardasa kuru qurdunsa bir şey poxa çıxdı. Aa, şeylərə baxın, balalar. Şeylərin adı nə? Hafqufaların balaları. Buradan mı getməliydik? Aha, gəldi bunun bu dükkanına. Görək bu bizə nə göstərir.
Bu hediyenle verir. Ha. Harika zamanlama. Hani görmek isteyeceğin bir şey var demiştim ya. Şöyle gel de gözlerini bayram etsin. Gözlerini bayram etsin. Neyi? Neydir? Wish I could have been there to see you and Sindri take down Thor and Odin. That is not what happened. Yeah. Oh, Trud. Trud. Wait a bloody moment. Oy da, buna bak. O, Thor'un çekici ve kızı. Sana mahcup etmeyeceğim baba. Sen diyor o gurur duyacaksın benden. Aha. Aferin ona. O layıkıymış baltaya. Baltanı sahibilendi. Ben demiştim Trud baltanı aktarmaya gideceği. Öyle de oldu. Baltanı aktarmaya çıkıbmış. Bu da məlum məsələ. Burada her şeyi bitirmişim. Qalır babura. Asgard enkazı. Bu zonada. Sonra burada ne kalıp? Burada da heç ne kalmıyor. Bir tane bu, bir tane bu kalıp. Alfheim de 100% tamamlamış oluruq. Bir dana gidiyor onu da onu götürək. Dönüş məhfili onları. Ondan sonra böyle çıxıram, başa çıxıram ki Midgard sonra da Niflheim. Ya da ki yox, Niflheim sonra Midgard. Çünkü mənə maraqlıdır mahpus kimdir, məhbus deyir. Yani 100% Tür'du. Çünkü Tür hekayasının sonu böyle bitməməlidir, böyle mənasız şəkildə. Plus da ki deyil məhkuma gün ışığı verməyəcək babanın, yüzə babanın şeyinə... İradəsinə əsasən. İradəsini davam elətdirəcək. Böyük ehtimal yəni çürdür. İşkəncə verilir çürü hələ də. Bundan qoy biraz da dözübsə biraz da dözsün. Gedə prosto birinci bunları təmizləyə sonra. Yekə balıq sümükləri. Bu arada bunlar hara girib oradan? Nətər giriblər ora? Nə qəşə yerdir gizləniblər? Aha, gel sen gir bunların arasında. Bunların arasında ben aradan girim. Bunlar buradan ha, buradan. Aha, bunlar yine burada danışır. Ermeni dilinde Ragnarok falan. Ha, Ragnarok oldu gitti siz. O! Bo! Bossuz ha siz. Siz bossuz ha. Siz bossuz hele göğe ha. Bir tane beli eləyək, bir tane beli eləyək. Ayda ben dəyişməliydim axı. Ay Bifrost fırtınasına bakın görün nə ayırır bosslara. Aha, aha canım gedib ki. İndi fikir verdim. Allah Diyan görmədim. Ona tər açıldı donu. Bu heç bu mənim səhvim idi. Bu fikir verməyin. Ya indən sonra ölməyəcəm çünki bitirmişəm. Ya mən Ragnarok savaşçısıyam. Bu da belə. O mənasız ölüm idi. Onu səhv elədim. Bir anlıq telefona yayındı, işdən yazdılar deyə. Acaba kaç Asgard parçası var, merak ediyorum. Diyarlar məlum, işimiz epey zor deyir. Bilirik de onda nədir, Stinger və Striker. İki qardaş, nəysə, pox yersiz ikiniz də iki qardaş. Beş dənəsi qaldı, ikisi, ya ikisi ya üçü Asgardda, Midgardda. Asgard nədir, Asgard yoxdur dayı. Şey, bu da belə. Getdik. Vso, Alfheim de 100% tamamlandı. Qəşəng. Sonra sırada hara gəlir? Dayan, sırada hara gəlir? Vanaheim 97%-dir. Əfsanəvi sandıq var buralarda haradasa. Bax, o söhbət var, bax. Biri buradadır bunun, biri buradadır. Bu tərəfdə var kimsə. Bu tərəfdə yoxdur. Hə, 3 sənə şey qalıb. Bir dənə əfsanəvi sandıq. 2 dənə də bu varlıq. Vso, okey, aydındır. Yox, gəldi yamıqların yanına. Aha, yamıqların yanına nətər gedək gözlə görün. Bunlar burada məskunlaşıb, bunların peçin odun qoymaq lazımdır.
Burada stanovka var. Ha ha, bıt burada geçiyorum. Bunlar da Vanaheim'dekilerdi, gözlü görüm. Gəlin görüm kim var burada davada. Heç kim yoxdur, sandıqda gizlənmişsiniz. Düşman arxamda, gözlə han düşman. Budur düşman. Aha, aha. Bo, bo, bunlara bax ha. Bu belə. Sən. Bu da belə. 1, 2, 3, 4, 5, 6. Bir dənə belə. Bu da belə. Oy, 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 o pisdəydi bax. O pisdəydi bax, o pisdəydi bax. Baba bu da pisdəydi bax. Oy, xoşuma gəlmədi. Hərəkətiniz xoşuma gəlmədi. Kişi çıxıb da bunlar var. Odin öləndən sonra burada bunlar şey eləyirlər də, öz kayfını tuturlar ha. Da belə. Üçündən hər şey haqqı şey materialı çıxdı. Aha, deməli bu heç. Aha, buranı da təmizlədik. Qaldı bura bir dənə. Burada xəzinə var bir dənə. Aha. Deməli, şurada. 1, 2. Peki burada da nəsə qalıb? Aha. Nornir sandığı qalıb burada. Aa, deməli eləmədiyimiz hansısa bir sandıq qalıb burada. Qəşək, qəşək. Nornir sandığı gedək. Kratos, Freya, TP-də yan. Ona necə eləyək onu? Otur bura. Bu da bu sandıq. Burada bir dənə sandıq qalmışdı. Biz əvvəllə qalıb görmüşdü divardan amma götürməmişdik. Ayas Kademi kabzası. O. Bu daha yaxşı söhbətdir. Bu deyəsən əvvəlki oyunda var idi, əvvəlki oyunda vardı və çox cool bir zərbədir. Bu məsəl üçün 3-3-2 verir, bu 5-5 verir, başa düşürsüz. Bu boss'a qarşı yaxşıdır. Bosslara qarşı çox babat gedir də yanlar. Hə, mən bir də şeydə dəyişəcəkdim. Silahda bu Draupnir'in mızrağının bunu dəyişəcəkdik. Bununla yox, bununla. Getdik. Bosslara qarşı onlar yaxşıdır. Çünki indən sonra inanmıram belə kiçik rəqiblərlə çox dalaşaq. Ancaq bu eyni herilərdir. Ay, pisə, buradan belə gedirik düzdür. Buradan biz bu tərəfə getmək. Ay da, yol uzaq imiş. Mən səhv salmışam yolları. Ay, içinə. Nəyəsə, onda belə çıxır ki, birinci bura gedək. Birinci bura gedək. Bunlar heç güvənlik konusuna gəlin. Buna bax, bunlar... Freytas, Freya. Hoş gəldiniz. Mir. Lady Sif, Freya. Barış zamanı bizi ziyarət edən ilk Asqardlı olaraq sizi burada bizzat görmənin mənası böyük. Yalnız majestələr, asıl Vanir'in göstərdiyi yüzə gönüllüyü təqdirdə şayan. Aizir və Vanir bir arada hüzur içində yaşadığını da gördüm ya, deyir. Aizir'in başqa seçeneğin olmaması böyük rol oynadığını inanıram. Ah, Mimir.
Son 100 kış boyunca qırdırdıran məhrum qaldığım o qədər sevinirəm ki. Ya kusuruma baxmayın, lady. 100 qış sarayımda Mimir'in dırdırından sürməyi tərcih edərəm. Aha. Və şey, bunlar bir yerdə bu şeyi qurmağa başlayıblar, amma evli şəkildə yox, dost şəkildə. Onu qeyd elədim Mimir ki, bəs evlənmədən, Freya da buna söz soxmuşdu ki, o vaxt ki, bəs evlənmədən görürsüz diplomatiya qurmaq olur. Söhbət nədir? Deyir, Mimir'in hekayələrindən deyir, 100 ildir ki, şey şükür eləyirdim ki, yoxdur, ben eşitmirəm. O birisi də deyir ki, Mimir'in hekayələrinə qulaq asmaqdansa elə sürgünə yönlərsələr daha yaxşıdır. Yazıq Mimir. O tərəfi xilas açmışıq, oradakı sandığı. Mənə bir siz hara lazımdır, mənə bu buraylandır o. Deyəsən, nə çıxır, hə? Qırmızı bir dənə, gedək oradakı Asgardları məhv eləyək. Enherlər. Qalır Midgardda, Niflheimdə bir də. Niflheimə yəqin birinci gedərik, cinnətkarı da öldürmək lazımdır çünki. Ondan sonra da... Hə, bir də ki o şey söhbəti. Bunun adı nədə ala? Mahkum söhbəti. Bir də görə mahkum kim mahkum tutublar. No, çürdü da, orası onsuz da spoiler deyil, çürdü 100% orada. Üzmü gedirəm. Heyib bir dənə burada qoyublar, ora gev çıxmaq çətindir biraz. Məcbur ora gev çıxacaq, çünki ən yaxındakı şey odur. Bu boyda yol getməkdənsə qabağa gedir, davam eləyək. Dəyən, çiçəyə əhəmiyyət vermirik, çiçək pox yiyir. Çiçək düz keçidə atdı onu, sağ olsun. Yazıq Mimiri, başı bütün günü sirkələnir. Deməli, buradan an tərəfə, hə, başa düşdüm, qarşı tərəfə keçməliyik. Ətrafı da şey eləyiblər, büyü eləyiblər, Bifrost büyüsü eləyiblər. Bilinsin ki, bunların zonasıdır. Salam mülök, gəlin dalaşaq. Davaya gəlmişəm. 8-ci səviyyədilər ya bunlar. Bunlar niyə 8-dilər, başa düşmən, qudurublar bunlar. Bunlar zəifləməlidir, bunlar niyə zəifləmirlər? Səs eşitir bundan çıxan. Aha. Bunlar da bir kres sırpa bilir. Məzələn sizdən. Sizdən, siz niyə bir kres vura bilirsiniz? Bunun belə də, belə. Əvvəl daha yaxşı idi. Yəni birinci qadafardakı. Orada elə bir ki, nəsə gücləndirmək olurdu, o onu təsirini artırırdı. Daha güclü eləyirdi. Bu da belə. Başqa artıran var, yoxsa qutardız. Kampın birini yox edirik, ikisi bir çıxır deyir, ağıl alır gibi deyil, hə? 7 dənə qaldı. İkisi mid, yox, üçü də Midgardda deyəsən. Düzdürmü? Bir nə baxaq. Şo, Vanaheim də 100%-dir. Sindir, Helheim 100%. Jotunheim də tamamlama 0 yazır. Axı Jotunheimdə onsuz da tamamlanacaq bir şey də yoxdur. Yəni tutaq gəldim, heç nə göstərmir axı. Görürsüz, amma bir dənə kəşf edilməmiş nəsə var. Bir dənə. Ha, çiçək. Vəsio, başa düşdüm. Midgard. Midgard da çoxdur. Buna baxın, Asgard enkazı. O pişi götürsək hamısını. 5 dənə əsər toplamalıyım, 5% buradan. Asgard enkazı 2 dənə. Cinnətkar məzarı 1 dənə. Kəşf edilməmiş nəsə var 1 dənə. Maraqlıdır görəsən nədir o kəşf edilməmiş. Onda belə çıxır ki, biri də şeydədir, ha? Midgard, Muselheim. Ala, burada belə var. Bu nədir bura? Burada nəsə sual işarəsi var. Maraqlıdır mənə. Başa düşdüm. İndi qalır bir siz hara getmək? Bura.
Gedey ora, gedey ora. Gedey oradan teleport alaq Muspelheim'a. Muspelheim'de bir dənə enkaz var. Sonra Midgard'a teleport alaq. Muspelheim'de hələ sual işarəsi də var bir dənə. Onu da bir dənə bitirmək lazımdır mütləq şəkildə. Oha, burdakına bax. Bo! Bo, bu nə istəyir ə məndən? Buna bax ha. Bir dənə belə. Bir dənə belə. So, qrup bavoy şəkildə bunları yandırdım. Məni də qəşə dondurublar. Sağ olsunlar. Bu da belə. Bu belə. Bu da belə. Qəşəy. This is truly thankless work. It must be done. I'm sure the civilians were protecting with thankus. Well, thank you. Şo belə. Onda belə. Burada da irfan var. Aha, oxu görüm. Hayır. Valhalla'nın dönüşü. Valhalla geri dönəcək. Tökülü belə, hə. İrfan deməli burada buymuş. Aa, o bir şeymiş, hə, başa düşdüm. Fikir verin, orada Bifrost ışığı var və xəritədə sual işarəsi var. Amma məndə şey olduğunu yazmır. Asgard enkazı olduğunu yazmır burada. Burada nəsə başqa bir şeydir. Və gedə də bilmirəm, amma o tərəfdən deməli. Hə, pisə, başa düşdüm. Buradan keçməliyəm. Keş görüm, nəsə burada maraqlı tema olacaq bu dəqiqə. Hafizə, buradan belə. Buradan belə. Buradan belə. Burada kimlə dalaşırıq? Buna bax, bu nədir belə? Kitab. Kimin kitabıdır ki bu? Aha! Valkül kraliçası, qına! Qına! Ağzına bəhməz sənin! Sənin ağzına bəhməz, bir dənə də Valkür kraliçəsindən dalaşırıq.
No matter what. Good. I pay for what you've done. Onu da belə anasını ağlatdıq, amma qopartmırıq qənətlərini. Niyə? Sən məni bağışlayırsan, nə? Koca diyarları körkarı ilə harap bıraxan sən. Qardaşım, içində, bacım, içində hərlanan öfkə atəşinə aşınayım deyə xəbərim var.
O alovları mən də hiss elədim. Sıcaqlığı yaxşı tanıyıram istiliyi. Sənə yanlış yaptım deyir. Səhv elədim sənə qarşı. Keçmişi dəyişə bilmərəm. Nə qədər özür diləsəm azdır. Amma bu nifrəti öz duyğusuna buraxmalısan. Xəyan, şey duyğusunu, qısas. Kratosa bax. Bitir artıq. Yes. Yaxşı, bacım. Özü özəliklə. Biz yox, biz qopartmırıq qənədini. Ay da heyf. Bu da belə. Bayaqdan döydü, döydü, döyə axırda Freya döysün deyə. Na yaxşı, buna da eyb yox. Əsas o da öldürdük. Bu da belə. Qızıl nailiyyət verdi, yiğitliyi sərgilə. Sərgilədim. Qına. Odin son Valkür kraliçəsi. Vəsəl, bu da belə. Freya zırhı. Və kitab. Nə kitabıdır bu? Kraliçanın kükrəyişi, runik çağırış. Bu daha cool deyim, buna bax. Bu nə zor şeydir, buna bax. Bunu götür. Ayda vaxt hələ dolur. Buna bax, gör nələr verdi la. Qalxan. Qalxan əkiləntisi, tahribat röndü. Düşmana valkür parçaları fırlat. Bilsəm, yaxşı söhbətdəsində düşüş şans oransı ilə. Bəlkə bunu götür elə. Belə fərq olaraq buna bax, hər şeydə daha çox artış verir bu. Bunu götürək. L1 düyməsinin bir kaç saniyə. Nəm, qoy belə qalsın. Zırx. Freyanın zırxı, kraliçənin zırxı. Oha! Kraliçəyə layiq bir zırx, qəşək. Yetənəklər. Burada nəyi satdım, nəyi? Nədir bu? Bu yaxşıdır, hə? Yoxsa bu? Gəlin bunu götürək. No, bir təhər döydük də, heç bir şey. Nə deyim? Babat döyüşüydü, nə deyim? Davam elə, gidin şeyə, Niflheimə. Odinin son kraliçəsini öldürdüyü, Valkür kraliçəsini. Axıra qədər dayandığı Freya. Olanlar üçün özgünəm. İstədiyi oldu. Yenə də sağ ol. Ya, Valkür kim ölmək istədi, da bağışlanı Freyanın qənədi altında işləmək istəmədi. Dərkər Valkür kraliçəsi olmaq necə hissdi? Kraliçəmi, nə alaq var? Heç Valkür qalmadı ki. Zəngəvər qadınlar, öndərli etməyəsən. Təkrar qurmayasan onları, baxarıq. Uzun zamanda öyle bir işe girişmədim. Gir görüm nə var, aha bu yenə belə ulduzlu. Gözlə. Qalxan. Qaldırmaq olmur səviyyəsini, rönd bəs. Röndü qaldırmaq olur. Qaldıraq. Gözlə hamısına bir verir. Nayib yox, rönd amma qəşə röndü, qəşə görünür. Hə, deyir biz danışaq deyir, sıraz geçsən, az hə. Getdiq, iş güc var. Arvad uşaq var. Arvad yoxdur, uşaq var. Bu da belə. Gedək görək nə baş verir Niflheimdə. Ayda, səhv gəldim. Amma qoy bir dənə baxaq da buraları yenidə. Məncə... Ha, bura yox idi. Düşən bir az qat parçası daha. Diyan, qabaqda nəsə var. Bu da nəsə fərq. Diyan, bura yox idi. Bura az qat parçası üçün. Bilmirəm, içimdə tuhaf bir his var, deyir. Analitik zəkan sınır tanımır, ha, deyir. Bu nədir? Yıqıq hapis. Yıqıq hapis nədir? Azer hapisin kazı nə? Hapis? Həbsxanadır bura. Həbsxanadır bura. Dur bir dəqiqə. Həbsxanadır mı bu? Elə görünür.
Davam edelim. Hapishaneye gir. Belki içeride nəsə işe yarayan bir şey olabilir. Məncə də Diyan, mahkumanı bəs. Bura epey kapsamalıdır, dərindir. Davay, davam eləməliyik. Məncə də. Bir Asqard hapishanəsinin dibində acayip təhlükə nə ola bilər, deyir. Oha yani. Azir hapishanesi. Oha yani. Bina bütövlüklə götürüb düşüb bura. Efsanevi sandıq, Nornir sandığı. Hikik hapis kəşf edilməmiş. Anka şey, əla. Gel bura görüm. Soğuz ve. Bu. Dikkat edin kardeşim deyir. Valkür parçalarını deyənətər eləyirlər. Valkür parçalarını necə vururlar? L1, L3. O, qəşəy söhbətdi. Valkür parçaları. Haradadır, bu harada gücənir? Şok tardı. Sandıq görürüm. Burada bunu gördüm, bu heç. Yerin altına hara atsan bak. Sen ne ağırsan Freya. Aa, bu aşağıda değil, ben aşağıya düşməliyim. Gel oradan dalaşaq, yaxşı. Görün neçə dənə tutarsan, gözlə. Enhele Ragnarok'dan qurtulduysa, bəlkə mahkumlardan da qurtulan olmuşdu. Öyrənəlim görüm, mahkumlardan kim ola bilər yani? Kim ola bilər görəsən? Gör, heç bilmirik də kimdir. 100% orada şeydi. Sən deyim, demişəm də çür. Başqa izaha yoxdur. Ha, kimsə gücənir orada, gözlə görüm. Bəs buradan hara? Kimsə gücənir də dayanı, gözdə görüm. Bəs buradan sonra hara? Ha, buradan belə, ha. Sadəymiş. Mən deyirəm, kimdir burada gücənən? Mən deyirəm, kimdir burada gücənən? Ayda, bu nədir bak Kratos, bu nə hərəkət edirsən? Valkür parçacıqları. Gördün mü nətə bir fös vurur? Bu da belə. Aha, bu nədir partlayıcı, yox. Bu nədir? Aşk görüm, nə var içərdə? Kim də əziyyət çəkən burada? Cücə. Tanıyır mısın Mimir? Ne yazık ki yok. Elbette Enheller işgal sırasında bayağı bir düzey isyancı gözden kaybetmişti. Galiba bu da onlardan biriydi. Dayan, aşağıda kimse gücənir. Hele ki, hele de gücənir. Aşağıda hele de gücənir kimse. Gözde görək. Bunu bir mertəbə yuxarı. Zəhmət olmasa, ay sağ belə. Buradan belə tullanmaq üçün. Elə nə oldu, elə hər mərtəbədə bu amıqlarla dalaş. Bundan bir dənə Midgard'da qalıb. Vso. Niflheim'de bir budur, bir də cinnətkar. İçəridə kimsə var, elf deyəsən, gözə görüm. Söyüş sən oymuş ha. Demek buradan da keçid var gözdə. Aha, bu niyə dalaşır ki məndən indi? Mən buna nə qayırdım indi? Yuxarıda sandığı bıraxdıq biz bir dənə hə. Burada kimdir? Kimin meyididir burada yaxşı? Bu ev ama yüksek rütbelerden sayılmaz. Odin niye hapsetmiş ki?
Bilgilerden ama sonradan niye kapatsın ki? Niye öldürmesin? Dikkat kardeşim, bu mahkumlar özgür bırakmadan çok minnet duymalıdır. Başa düştüm. Neyse, bunlar çok böyle uğraştılar. Görsen ben bunları azad edelim. Bunlar da benimle dalaşır. Ve böyle bakıram, mühürler var otaklarda. Gözlemen onda bir otaklara da bakım dikkatin. Kapın zadının üstünde belki var, yox. Yuxarı qayıtmaq lazım deyə bir kurs. Burada da ola bilər, bax. Bura hara çıxır? Aha, bura hara çıxır? Çıxdı çıxmağına harasa? Ha, ikinci mühür. Qəşək, ikinci mühür. Aha, sandığın yerini tapdıq. Bu da ikinci möhür. Üçüncü möhür orada da yaxşı. Möhür, möhür. Piş, piş, piş. O da orada üçüncü mərtəbədə zat da olar yəqin ki. Yəni aşağıda. Bir dən qaldır bunu. Ben bunu bilsiz niyə elədim? Deyəcəksiniz ki, niyə? Orada bir dənə sandığı deyəsən biz açmamışdıq. Mən o sandığı açmağın yolunu axtarıram. Bax o tərəfdəki sandıq, görürsünüz? Onun açmağı bir yol olmalıdır. Amma içəri tərəfdən görünür, hə? Hə, deməli içəri tərəfdən necəsə keçmək olur, amma hələ keçə bilmirik. Deməli hələ daha da irəlilərə getməliyik ki keçə bilək. Başa düşdüm. Aydın. Aşağı sal bunu. Bir dən aşağı. Zəhmət olmasa. Ay sağ ol. Bir dən düşək təzdən. Burada möhür yox idi. Düzdür. Bir dən buralara bax. Aha. Fikir ver, burada təzəsi var. İki dənədirlər. O da birisini yuxarı çıxmaq üçün deməli. Onu öldürdüm, öfkə çıxdı yerində bu heç. Başqa artıran var, mahkumlardan kimsə var? Yox, düşürük. İki dənə sepələ yoxsa? Yoxsa nə? Yoxsa başa düşmədim. Ay, pisə başa düşdüm. İndi çatdı. Buradan da bura. Bura mənə nə verdi prosta? Eyni buradan gəlməmişəm mən. Nə mənası var idi onda? Başa düşdüm, qarşı tərəfə tullanmaq üçündür bu. Sandığı götürə bilim deyə. Və buradan. Aç görüm nə var yaxşı. Ok marhamı, aksesuar. Porsuq vadisindən gələn bu şans tılsımı okçular əbəslərinə artırılmış aksesuar. Ok mahareti. Şey üçün, Freya üçün. Ha, hər 3 runik ox, bir dənə də ox atır. Ha, yaxşı. At bunu bu tərəfə. Bunu bildik, ox. Bu nədir? Açar. Sindirinin Ragnarok savaşını kullandığı cüzə səs ayığıdır bu. İşimizə yarar bəlkə. Moto nə bilim nəyin çağrısı. Çevrədəki düşmanları yüksək sərsəmlətmə uyğulayan bir şox dalğası yarat. Oo. Yaxşı söhbətə oxşuyur da, biraz lazımdır mı bizə, bir istifadə edəcəyik mi bunu? Mənə daha çox bu dəqiqə şey maraqlıdır, sonuncu şey. Zibilin adı nədir? Daş, heykəlcik. Sonuncu heykəlcik mənə maraqlıdır bu dəqiqə. Bir şey qutardı bura.
maraqlıdır. Ruan bildik deməli, ikisi hazır. Lap aşağı düşə bilmirik ki. Nə o çatmadı. Düşə bilirik, nə düşmürük. Ha yox, bir mərtəbə aşağı düşüm sonra. Bir mərtəbə qaldır bunu. Deyəsən başa düşdüm temanı, amma tam belə üstdən başa düşdüm, çox yox. Aa, deməli. Bu belə, mən proses səhv elədim lap əvvəldən. Bu mərtəbədə biz axtardıq. Qaldı o birisi mərtəbə, aşağı mərtəbə yəni. Çıx görün burdan. Bəş həkimlə dalaşırıq. Öpürəm. Buna bax, bunun bir frös zehrinə zada bax. O, bo. Bo, siz nə atar eləyirsiniz bunu? Siz niyə belə hərə hörmətsiz deyilirsiniz yeni tanrıya? O, sandıq açıldı. Bu bir. Sən dostunu öldürüm sənin gözün qabağında. Bu bir. Bu iki. Yəni kimsə orada gücənir. Qoy o gücənən biraz gözləsin. Mən risk atmıram özümü. Qoy görüm sandığı götürüm gedim. Gedim sandığı götürüm sonra şey eləyərik. Anı sandıq hardaydı? Bu mərtəbədə idi də. Yoxsa yox. Hə bu mərtəbədədir, prosta bunu yuxarı qaldırmalıyım çıxmaq üçün ora. Yoxsa açmışam buranı. Hə yox, ya açmışam buranı. Deyirəm də. Hə çıxaq görüm nə versən mənə. Mənə Ragnarokdan sonra nə verə bilər oyun yəni. Ancaq şey, material. Yəqin orada nəsə unikal material etsə onu da vermədi, təpənə dəysin. Dedim nəsə unikal bir şey verər dedim, heç onu da vermədi. Çox, diyan. Buradan nətər ardan kişi qaydaq görək sandıqdan sonra. Buradan belə. Haba bu mərtəbədə nəsə maraqlı bir şey olmalıdır. Ha, burada yolcu. Yolcu amıq. Bundan da alaşacaq indi gözlə. Salam ölök. Salam ölök. Şümürsən burada başı açıq. Papağını anamıq. Papağını anı. Mamam papaq qoymayıb sənə zirehinin yanına. Aha. Bifrost fırtınası. O. O. Ha, bu mənim canımı apardı. Ha bu ne? Bu niyə belə dəymirdi buna heç nə? Mənim öfkəm təsir eləmir buna. Çıxart zirehini. Qəşək. Yolculardan ən zoru Bigrir. Yoxsa buna bax, oğraşlar hamısı mənlə dalaşır. Şik et yine. Sən yine qovacan bu qalaq. Qəşə, öfkə, can, material, şey yenə kabillərin arasında. Abişim, şey qovdum soyuğa. Zarafat edirəm, soyuq zad deyil. Deyəm, buradan hara? Buradan hara? Orada kimsə ufulduyur. Gözdə. Buranı kəşf elədik. Burada kim ölüb? Bir çiçək. Haa, çiçəklərdən biri. Kimdi acaba?
Bilmirəm. Bəlkə bağçıvan. Rüya gülü ən iyi qoşular belə yaşatmaq zordu, amma bu hər şeyin ona yaşatmaya vermiş. O zaman Almanya doğrusu olur. Aaa. Deyən sonra burada zəncir yoxdur lap aşağı salmağa. Xiyara bax, orada gözləyirik, güdür. Deyən orada kimsə var. Odin, Odin burada bir şey gizlədib, əminəm. Ha, aşağı tapmalıyıq. A, deyir, o tərəfə getməyin başqa yolunu tapmalıyıq da. Tutmağına tapaq, Tapmağına tapaq. Birisi zənciri hansı aşağı salırdı. Bizə lazımdır ki, o birisini göndərib, o birisini salaq. Elə bir şey deyil, düzdür. Gözdə görüm. Aha, deyən. Biz elə bir başqa yol açmışdıq aşağı gedənə, yoxsa daha doğrusu yuxarı gedən. O hansı otaq idi elə? Bu otaqlardan biri deyildi təsadüfən. Bu idi, ayo bu onsuz da... Aa! Bu deyil. Bu laf aşağı getməlidir. Burada nəsə maraqlı bir tapmaca var da, bu mənim tapmacaları yücə sevmirəm. İkinci mərtəbəyə qalxmaq üçün verib. O keçidi boşuna verməyib, o keçidi nəsə eləməyə istəyir. Oyun. Yox, mənası yoxdur, axı onsuz aşağı düşə bilirik. Bizə lap aşağı düşmək lazımdır. Gözlüyün çaş baş qaldım, bir dənə düşüm aşağı. Biz onsuz aşağı düşürdü elə. Buranın başa düşdüm. Deyəsən başa düşdüm. Deyəsən. Yox. Hə, bizə qarşı tərəf lazımdır. Hə, bizə o birisi tərəf təki lazımdır, gözdə görüm. Eyni yerə quru vururam mən. Aa, yox, tam qarşı tərəfə getməliyəm, hə? Nəsə çaşbaş qaldım, mən. Mən çaşbaş qaldım. Bura ya bura bir mənası yoxdur onsuz da. Aa, yox, yanına gəldim. Düz gəldim. Çur! Arxana bax, çur! Sən ölçürdü! Alo da dalaşmağa çalışır, gözlə. Sən ölçür! Sən ölçür! Freya, inana bilmirəm. Dur biraz, necə yəni? Lord Tyr, bu da illüziyadır. Yox, qardaşım, qalibov özüdür. Mimir? Sən misin dostum? Tam deyil, amma özündə, evet. Böyük gürültülü koptu. Odin yaptıqlarınızı öyrənirsə, Odin öldü. Diyarlar nəhayət ondan qurtuldu.
Güvendesən. Odin öldü mü? Asgard'a düştü. Demek Aizer'ın hükmü sahiden bitti. Duruşuna bak buna. Birden deyince insan tekere düşür. Sen kimsen? Onun adı Kratos'du. Kratos. Tanıdık bir isim. Gel, sana barınak ve yemek lazım. Yok. Şu an bana lazım olan anlattıklarınızı iyice düşünmek. Müsaade ederseniz hava almam lazım. Yaxşı, şimdili evimiz diyarlar arasındaki diyarda. Hazır olunca bizi orada bulursun. Seni bir yerlerden tanıyorum, Kratos. Yəqin ki, hatırlayarım. Görüşürük. Görüşürüz. Şu asil tür budur. Və, adı başka cür yazıb bunun, tür. Deməli rəylərdə yazılan söhbət düz imiş. Baxın, bu çür yazılır, üstündə xət var. Obisi çürdə o xət yox idi. Adi prosto çür yazılırdı. Tıyırı. Bu bizi deyir ardansa tanıyır. Hardan tanıyır ki bu? Bu da savaş tanrısıdır, belki ona görə. Düşündüyün üçün sağ ol, amma mən yaxşıyam. Galiba hepimiz yaxşıyıq. Sadece bir yerde yalnız da kalmalıyım. Bir müddət. Yaxşı, tək bıraxam sən. Gözüyüm, burada heç nə yoxdur. Heç nə yoxdur. Yazıq prosta. Zindandan çıxartdıq. Tam başka temadır da bu. Duruş falan hamısı fərqlidir. Söv qutardı bronda. Çıxaqdan da etmə. Səncə sahilən odur mu? Yaşadıqlarımızdan sonra bir şeyə güvənmək. Zor, amma Odin yoxsa şübhələnəcək səbəb də yoxdur. Yollarımız yenə kəsişəcək, əminim. Neyse, mənə də maraqlıdır, necə kəsişəcək yollarımız. Şimdi hara? Nə bilim, gedirik evə day. Evə dediyim, yəni Niflheim'ə. Niflheim'dəki cinnətkarı öldürməyə. Orası buradan nətər yuxarı qalxırdıq. Buradan yol var idi yuxarı. Tam belə. Buradan da oradan da qabağı çıxacaq. Yoxsa bu qədər sadə. Gəldiyimiz yerə gəlmiş. Gəldiyimiz yerdən qayıdırıq. Düzdürmü? Buranı da açdıq. Buradan da belə. Şu buranı xilas elədik. 85%. Burada her şey okeydir de bir dənə bu amıq var, bir də kəşf edilməmiş nəsə. Maraqlıdır. Artıq həbsxananın məqsədini də bilirdik. Odinin qılığına girdiklərini tıxdığı yermiş. Məntiqli. Birinin yerinə yetişəcəksən, ətrafa dolaşmalarını istəməz. Niyə öldürməmiş? İçimlərinə bürünmək üçün gerekli idi, hə? Çürü öldürmək üçün tonla səbəb vardı, amma canlıykən daha faydalı olacağını bilirdi. Savaş tanrının gerçəkdən döndü. Şimdi nə olacaq? Bacaqları açılsın istəyəcəkdi. Həbs qalmaq, gəzmə tutuqsun, əmrənə. Bunlar nə deyəcək mənə maraqlıdır? Nəsi deyəsiniz? Ana baba da nihayət həlak oldu. Bəlkə bu sayədə izdiraba da son buldu. Vso, dəyməz. Təşəkkür sizə də, siz də sağ olun. Oha yəni, oha nə deyim. Bunu bilirdik də çürü tapılacaq, amma da Ragnarok zırhları anisi olan bir parça artıq. Nə? Teleport elə görün buradan. Söz verdiyim kimi bu cinnətkarların peçinə odun qoyacaq. Bəli, burada bir dənə qalıb, bir dənəsi də Midgarddadır. Əlavə olaraq. Yox, gözlə, bu 100%, bu 100%. Bu heç, bunu da 100% eləyəcəyik. Burada nəsə var. Burada nəsə qalıb. Hə, burada tamamlanmış. Burada kəşf edilməmiş nəsə var. Qəşəy. Nəsə kəşf eləyəcəyik burada.
Helheim 100%, Jotunheim'e səyahət eləmək lazımdır bir dəfə gördüyüm qədər, çünki kəşf edilməmiş nəsə var. Yəqin ki, çiçəkdir 100% və gəlir Svartalheim, hə Midgard. Midgard'da əsərlərə boş verin, əsərləri mən çəkilişdən kənar eləyəcəm. Asgard enkazı var, bir dənəsi buradadır. Burada bu arada əsərlər də var, bəlkə tapdım. Bir dənəsi buradadır. Və burada da cinnətkarların kralı. Mənim səsimə fikir verməyim, səs verməyin, çünki səsim tutulub, çünki xəstəyəm. O, çiçək, beautiful, gözəl, möhtəşəm. Götür. Kəşf edilməmiş buydu. Burada bir şey yetişməz elə bilirdim. Bir dənəsə Midgard'dadır, bir dənəsə də Jotunheim'da. Hə, vəsio, qəşək. Bir dənə cinnətkar qaldı. Gedək onun peçin odun qoyaq, hardadır o? O hardasa bu tərəflərdədir. Xəritədə başqa bir şey göstərmir onsuz da, çünki hər şeyi təmizləmişik. Yoxdur, ona görə gedək. Yəni day. Aha, orada bir dənə amıq var. Burada da bir dənə amıq var. Tamam, bu... Bax, Freya, baxın, qəşək şeylər öyrənim. Bu da belə. Nəsə, gedə birinci cinnətkarı məhv eləyək. Bu da belə. Bu da belə. Əslində elə yanma ilə lazımdır bunları öldürmək, çünki baxma da donmuş diyardayıq. Yəqin rəqiblər də... Aha, biz Atreinin bir dəfə burada olmuşuq. Demək, yəqin rəqiblər də soyuğa dözümsüzdür. Daha doğrusu, dözümlüdür. Ona görə baltanın öldürməyə mənası da yoxdur. Getdik. Niyə, oyunun sonuna niyə saxlayıblar bu cinnətkarı bilmirəm, amma oy. Bunu öldürəndə amma bunun üstündən bizim axtardığımız əlcəhlər çıxır. İndi göstərəcəm sizə hansı əlcəhlər. Dayan, gözdə amıq, gözdə, eləmə, eləmə, eləmə. Deyən, biz şey, paltanı niyə götürməmişik bunu? Əjdərha pulu. Hə, bu babat azaldır. Bu da saldırı hasarına neysə. Baxarıq, görək hansını öldürə bilərik. Hansınla alınsa, hansı setlə alınsa, onunla da öldürərik. Bizə çox da fərqi yoxdur. Biz hər halda öldürəcəyik. Dak, gəl, oh, buynuz, iri buynuzlu şey, heyvan. Getdik. Deməli, hardasa oyuna bir 4 gündür girmirəm. Yəni, ilk ölüm. İlk ölüm yəni. Aha. Aha, qəşəy öpürəm səni başlayan kimi. Öpürəm səni başlayan kimi. Bu da belə. Bu da bir dənə də belə. Bunu da belə qəşək. Bir dənə də belə. Hara geçsən amıq. Mən burada səndən dalaşmağa gəlmişəm. Sən də uçursan özün üçün. Ay, deyəm, mən niyə şey elədim? Fürsətdən... Ah! Bu! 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 Daşım yoxdur mənim. Bıyh, daşım yoxdur. Nəsə, daşsız davam eləyək, heç bir şey, nə qarəq. Daşımız yox imiş. Mən də həvəsli dalaşıram. Oy, oy, oy. Bir dənə bu. Al, al, getmə, amıq, getmə, amıq, getmə, amıq, getmə, amıq, niyə getsən ki? Aha. Aha. Oo. Nəsə, bununla çox danışmayaq, bununla dalaşmaq lazımdır. Bundan birbaşa dalaşmaq. Bifrost, aha. Ruhsuz savaşçı. Ruhsuz savaşçı bilirsiniz nədir? Biz reliki istifadə edəndən sonra 12 saniyə biraz daha çox zərbə yeri, odur. Bu pis şeydir, bu çox pis şeydir, gördünüz? Bu ən axmaq saldırısıdır bunun. Bunun ən axmaq saldırısıdır. Bu deməli nə qayrı bu saldırı ilə bütün canımı götürür. Aha, gördünüz nə qayrı? Aha. Oo, nə pis oldu. Qoy bir dənə səssiz şəkildə dalaşım bununla. Yeah.
Bob üçün bu da belə. Bu qədər deyilmi? Bir tək kral qaldı. Evet kardeşim, dediklərini düşündüm, daşındım. Əgər bu cinnətkarlar zorladıysa, galiba bu işin peşini bırakmanın vaxtı gəldi. Bu kılıçı ölü bir adamın ruhunu hüplətmək keçmişi dəyişdirməyəcək. Böyle düşünmən gözəl. Yenə də kralla yüzləşmək istəyərəm. Nə? İntiqamdan kindən dəm vurur, nə? Bə nə oldu? Kötü bir ruhu Midgard'da dolanmasına izin vermək ağıllıcı deyil. Kötü bir... Ha, neyse, boşum ondan. Ha? Ha, hassiyyətin üçün təşəkkür edirəm, qardaşım. So, neyse, sonuncu zirək parçasını götürdü, indi gedirik. Keyf eləməyə. Gözlə görüm, 100% tamamladıq bu qəşək. Niflheim də 100% tamamlandı. Gəlirik bura. Sonra gedirik Midgard'da. Midgard'da sonuncu kralı öldürürük. Ama onu öldürməmişdən əvvəl birinci gedək sağlıq taşı zadı da götürək də. Çünki sağlıq taşından öldürdük düzdür bu cinnətkarı. Bir fröstü zadı var idi. Duydunuz mu bunu? Biri ağlayır. Simmara. Haa, Surtur'un aşkı. Olanları ona anlatsaq mı? Bilir. She knows. She knows. Oh no, she knows. Oh no, she knows. Deyə, hara gedəcəyik onsuz? Buradan arasa getməyə imkanımız var ki, belə arasa getməyi. Pso, Surtur'un aşkı da ağlayan, bilir söhbət nədir. Yəni, məcbur oldu da belə vəziyyət olmağa. Surtur'un seçimiydi o. Nəsə elə bilərik görəsən, gedib nəsə danışıb rahatlada bilərik, ya nəsə... Aslında biz söz vermişik ki, arvadını qatmayacaq söhbətə. Ona görə məncə heç danışmağa belə ehtiyac yoxdur. Getdik, getdik Midgard'a. Deməli, gəzirdim və bu amıxı burada tapdım. Tür, yalnız qala bilərəm biraz. Əlbəttə. Sən xiyarsan, sən burada nə itin azıb sənin? Nə zərb bir xəncər kullanırsınız, aha. Da kimsə ölüb. Burada bu amıq prosto, bura hara baxır? Prosto qabağa bax. Prosto bunu burada tapdıq. Bilmirəm, bugdır ya yox, nə bilim, kim bilir. Aha, deyən, gözlə, gözlə, gözlə. Deməli, cinnətkarın zildə fəni başarılı darbələr düşüş şans oranı bir ruh patlaması yaratak hasar verir və ölük doğum sürəsini bir miqdar azaldır. Yaxşı söhbətdir, qaldır görüm. Qəşəyit deyir, kapat. Bunu da vur. Davay, bir də 9-cu səviyyə qaldı. Qüvvətlə savunmanı aşağı salır, özdə babat salır ha. So, götürdük. Of, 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 biz siz nə zor görünür, özünüz görsünüz nə zor görünür. Deməli, biz siz nə armaq lazımdır? Birincisi, yetənəklərə gedək, yetənəklərə yox, silahlara gedək. Leviathan baltasındakı bu söhbət var, bu heç xoşuma gəlmədi. Bostanla dalaşanda sərf eləmir. Bu söhbət də lazımdır bizə. Bu söhbət sərsəmlət, yox, bizə hasar lazımdır. Ya bunu götürürük. Bu nədir? Aha. Hamısını açmamışıq belə çıxır. Helin dokunuşu. Yox, gəlin bu qalsın. Çünki bizdəki indiki bu ağır runik saldırı heç. Burada bir dənəsi vardı. Yoxlamaq istədi uşaqlar. Dedilər yoxla onu. Tamurun nəfəsi. Bunu gən qaldıraq. 106 min xalımız var. Bunu eləyə bilərik. Bunu eləyə bilərik. Gəlin bir dənə də bunu yoxlayaraq. Görək nə olur. Döyüşlərin birində nəysə ölməsə yaxşı sıraca. Dənə, deyən. Burada özəl əşyalarda... O yox, o yox. Gözdə. Kaynaqlarda üstün diriliş taşı ver mənə bir dənə nağdı. Tablanmış metal, nəysə. Heyf, avtomatik almaq olmur onu. Nəysə, gedək. Deməli, burada bu var. Bunu bir dənə, bunu açaq bir dənə. Gedək bir dənə oradakıları məhv eləyək. Oradakı Asgard adamlarını. Hələ Tamurun nəfəsini orada da yoxlayaraq. Notta giriblər, bayıcə buna bax. Işıq vururca, buralardadırlar, arada samıqlar. Elə bu qədəm. Çox yaxınıymış, uzaq, xəritədə uzaq görünür. No, yaxınıymış əslində. Aha, kimsə əsəbi səs çıxardır.
Oo. Mən də deyirəm kimdir bu əsəbi səs çıxaran? Hə, bu nə verir bizə? Belə pis deyil ha, deyim sizə. Pis deyil. Pis deyil. Belə şey söhbətini verir. Aha. Aha, dayan, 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 dayan. Aha, bu olmadı ki bu. Belə eləməyiniz olmadı axı. Bo, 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 tüpürə də bilir o. Ona niyə belə eləmirik ki, özlə? Bunu niyə belə öldürmürük? Tamurun nəfəsi zor söhbətdir, amma çoxlu rəqib olanda, bir dənə rəqib olanda inanmıram ki, xeyir eləyə. Boss məsəl üçün. Yəni, boss nə qarəcə, mən elə tutub duracam, o da gəlməyə döşəyəcək bu qədəm. Bir fröstü varsa, bir fröstü... Aha. Yo, bu söhbət yaxşı olmadı, başım qarışdı söhbətə. Ver görün mənim materialımı. Bunu da ver. Şu Asgardlar için isim sızlayır deyir. Midgard mütəcənin durumu daha da betər. Learning the god they indebted themselves to didn't care for them at all. Such profound betrayal. Aye, their homes will not be the only thing they'll be rebuilding. Aha, ne deyir? Asgard dağarda kalanlar. Burada eserler var da, ben bilmiyorum burada, ama burada göstermir eserler. Dokuzlar gölünde gösterir. Neyse. Buranı çıxartdıq, bura qayıtmaq bizə nə verir ki? Biz burada urd quyusunda olduq. Gedək görək nə verir, bəlkə nəsə var. Amma yox, inanmıram orada nəsə ola. Urd quyusunda nə olsun ki? Urd quyusunda nə ola bilər? Yəni, döyüşə getməmişdən əvvəl yaxşı yadıma düşdü. Gedək tıspağanın yanına, görək Freya tıspağı haqqında nə deyir. Biz indi gedirik şeyin yanına da bilirsiniz yəqin ki. Bu cinnətkar kralı bax, haradadır xəritədə? Və gördünüz burada amıq. Bu ən ağırıdır, ən çətinidir. Bundan döyüşmək xeyli vaxt alacaq. Qaribədir deyir. Gölün hər yanında hələ dünya yılanlarının izləri var. Amma Ragnarokdə gözdən kaybolmuşuna tanıq olduq. Əfsanə sahidən də doğruymuş desənə. Yəni Thorun Yormuqandı vurub zamanda geriyə yolladığı. Jotunheimdən yavru Yormi çıxıb bildiyimiz o yalana düşənəcək. Dönüşəcək. Yılanla ilk tanışdığımızı Atreus'un tanıdıq gəldiyini söyləmişdi. Bəlkə Jotunheimdə görmüşdü. Bəlkə də qardaşım, delikanlıyı görüncə bunu bir soruşaq ondan. Şey söhbətidir, nə hə? İlk dəfə, deməli, teoriyalar var idi ki, ilan ilk dəfə görəndə Atreus'u demişdi ki, tanıdıq gəlirsən mənə. O teoriya düzgün imiş, çünki indi Kratos özü belə dedi ki, İlan Atreyi ilk dəfə görəndə demiş ki, tanış gəlsən mənə. Dayan, gözlə, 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 döndər, döndər, Schumacher döndər. O da deyir ki, yəqin ki, Jotunheimdə görüb. Jotunheimdə görüb yox, atası ilə Atreydi. Deyir ki, kişisəl bir məsələsi var imiş kimi görünür, amma daha öncə qarşılaşmamış olmazlar, deyilmi? Buna mən də düşündüm, bir teoriyum var. Dəlikanlının Jotunheimdə ruh büyüsü öyrəndiyini bilirik. Bəlkə yılan orada daxil olmuşdu. Yəni Atreus bir devin ruhunu ona mı yerləşdirdi? Öncədən Thorla hüsumiyyəti olan biri, hə? Eynən, başqa olasılıqlar olsa da qatılırım, deyir. Acaba Yormi onca zamandan eski kimliyini xatırlayır mı? Oha, oha, oha. Oha, nə zor söhbətdir. Bunlar təxmin elədilər, temanı tutdular. Bildilər ki, Jormungand necə yaranıb. Yəni, konkret dedilər. Dedilər ki, ola bilər ki, dev büyüsünü öyrənmiş Atrey, hansısa bir Thorla düşmənçiliyi olan hansısa bir divin ruhunu yerləşdirib həmən ilana. Qəşşəy, xoşuma gəldi. Mimir həqiqətən də dünyadan ağıllıymış. Çünki çözdü qısa bir zamanda bunu, məntiqlə. Getduq. Getduq. Deməli, deyilsin, niyə tıspağın yanına gəldim ki, çiçəyə götürək. Sığanıq qorusu. Charlie-yə mi dönürük? Evet. Məni gördüyünə heç sevinməyəcək. Yox. Salam mələk, Charlie. Biz çiçək dərməyə gəlmişik. Çiçək haradadır? Bizə yerini denən biz gedək. Charlie. Hə, nə oldu? Özür dilərəm, mən səni ihmal etmənin bəhanəsi yoxdur.
Səhlənkarlıq elədiyim deyir, bir üzr səbəbi yoxdur. Hah, tələf etmək üçün əlimdən gələni eləyəcəm. Всё. Gül ardadır. Mən gül üçün gəlmişəm. Bilirəm ki, burada gül var. Bax burada, gördünüz? Freya, bax. Sonuncu güldə Jotunheim'di. Başqa izahı yoxdur. Jotunheim'di. Kasveotu. Toplanan çiçək 9 diyarın qoncası. Yaxşı. Freya Kratos. Evində nəsə var Freya'nın? Yalandan gir. O, bu nə dola? İçəridə bir mi var? Evet. Isınmaya başladı bile. Bir gir. Merhaba. Nə yapıyorsun burada? İkimiz də ısıtmaya çalışıram deyir. Sonuçta burası sənin evin. İstərsən gedə bilərəm. Yox. Bunun ona göz qulaq olması yaxşı oldu birinin. Qalacaq mıyım peki? Yapacaq çox işim var. Biz də bəkləriz o zaman. Dinləmə zamanı gəlincə də ocağa sıcaq tutarım. Təşəkkür edirəm Birgir. Nəsə deyir gəlirsən deyir yox işlərim çoxdur əli. Deməli mən dediyim teoriyadır. Mən yəqin ki videoda demişdim bilmirəm. Atrey demişdi ki birinin... Bu demiş ki, mən tək qalmaq istəyirəm. Bu yolcudur, sonuncu yolcu. Hamısının peçin odun qoymuşuq çünki. Bu elə bir vaxtında dönüb də. Görün nə buydu, eşşey buydu, döyüşçülük. Hə, Odin də bunları aldadıb da bu arada, yəni Odin də. Bunları da aldadıb daha doğrusu. Atrey demiş ki, birinin də ehtiyacı var, həqiqətən. Yəni, qoşulsan ona yaxşı olar bir yerdə yaşasaz. Elə bildim ki, Çaurlini nəzərdə tutur. Elə Kakraz da gördünüz, Çaurlini nəzərdə tutur, düzdür. Bir gir gəlib burada oturub, sakitcə evi sidir, ikisini də sidməyə çalışır. Freya da deyir ki, hələ ki, mənim başım qarışıqdır. Neyse, getdik. Əsas od ki, çiçəyə götürdüyü Çavli ilə görüşdük, bildik ki, bir gir buradadır. Əslində, mənlər çox maraqlıydı. Xoşça qal, Çavli. Görüşərik, Çavli, çao, çao, kakao, getdik. Çox sürməz, gələcəm deyir yəni. Bunun yəni, biraz işlərimiz var da, gedək hamısını həll eləyək. Yəqin ki, Jotunheimə köçər ya, sonda. Ya, bilmirəm, getdik Midqarda təzdən də, ya, Midqarda yoxsuz da. Daşı götürdük, gəlin gedə bir iki dəfə kralla dalaşmağa çalışaq. Ay da ora getmirdim mən. Yo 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 yo, geri qayt. Ay amıq. Şeyə getmək istəyirdim, Asqardın sonuncu şeyini dağıtmaq. Neyse, qaydaq orada itlərlə qaydıq ki, vurarıq. Sonra da kralı gedib öldürərik. Kral çünki qaçmır, kral buradadır. Birinci bu yan görə bilər, hamısını qutarmaq istəyirəm, siz də baxasınız sonu necə olur. Bir buduğu bir çiçəkdir. Bəlkə elə Jotunheimə gedək, sonra kralın yanına gedək. Çünki kralla belə başa düşdüm ki, kralı bir dəfə öldürməyəcək. Kralla bir 5-10 dəfə də öləcək orada. Yəni rahat bir saat döyüşəcəm onunla mən orada. Bura nətər çıxırdıq bu arada? Burada nə? Hə, burada lift işləyir. O yaxşıdır, yaxındır, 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 pistör. Düş görüm. Getdik. Gedək axırıncı amıqlarla da dalaşım. Nə qalıb iyiliklərdən? Asqardan qalanlar, son mücadilələr bu heç, bu Jotunheimdədir. Bu vapşe söhbətdir. 6 dənə mücadilə bilsiz nə qədər vaxtdır. Rahat ölsü 2 saat vaxt. Çiçək toplayacaq. Bu da sonuncu kraldır. Vəsə. Və iyilikləri tamamlayaq azından. Oysa mənə maraqlıdır. İyilikləri tamamlayandan sonra Freya çıxıb getməsin bizə. Bizə döyüşdə lazımdır Freya. Baxma da birdən arada boss'un zərbələrin yarımçıq bölə bilir. Deməli gözdə, deməli burada... Neyse qəhələ ki, yox, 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 yadımdan çıxar sonra. Leviathan baltası, bunu saxlayırıq, bunu götürürük, bunu dəyişirik. Bu yox, Fimbulwinter pusu. Bu söhbətdə yaxşıdır. Amma bunu eləyəcək yəqin ki. Yox, bu yox, bu da var. Yox, bunu eləyəcək, bunu saxlayacaq. Hasar, buz, sərsəmlət. Hasar, 3-ün 5-ə verir bu. Neysə, bunu götürür hələ ki, qoy qalsın. Özümüzünki daha yaxşıdır, eyvallah. Ola bilər nəyisə götürməmişəm, ola bilər hansısa bir hücumu götürməmişəm. Ola bilər yəni, çünki məndə elə bir nailiyyət verməyib ki, belə nailiyyət var ki, bütün runik saldırıları topla. Ya toplamamışım deyəsən. Mən onun aliyyəti verməyib. Salam amıqlar, mən gəldim. Gəlin dalaşaq. Bu bir.
yarımçıq Bifrost fırtınası verdi. Amma bu amıqların Bifrostu var. Çox nifrət edirəm buna. Aha. Aha, Raus spet elədi bu. Gözlə, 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 gözlə. Bu dostunu öldürün birinci. Bab. Bunlar Bifrostlə əhatə eləyir. Sonra da vurur canımı o qədər də aparır. Aha, zəhləm gedir bundan. Rolik təmizləmə, nəmə eləməyi. Bu bir. Sən sırada gözlə, sadə çatacaq sıra gözlə. Bu bir. Bu bir. Arxamda rəqib var. Kim? Ah. Bıy, bıy, bıy olmaz elə. Olmaz axı elə. Siz hörmətsiz deyilsiniz üzə Kratosa. Bo. Bo. Olmaz elə. Bax bunların bu söhbəti xoşuma gəlmir. Mən zərbə eləyən vaxtı geri çəkirlər. Bu bir. Daha doğrusu bu iki oldu. So, bir tane bu kaldı. Onu da bir tane buna. Qəşəng. Bu belə. Yaxşı bu vaxt dondurma söhbəti var. Çox super şeydi. Canımızı dolduraq. Zan öz-özünə çox gecid olur çünki. Aizen'ın son qüvvətləri də böyləcə tarix oldu deyir. Odin'in sona erdi demək yaz Odin'in söhbətlərə. Tatmin mi oldum deyir. Evet. Sonunda diyarlar hüzura və refaha kavuşa biləcək. Asgard'da ardan qalanlar. Fisio Asgard'dan arda qalanlar. Asgard'dan qalanlar yani. Fisio bu qədəm. Bu qədəm sadə. Güzləndirilmiş qalıntı sərsilətlər hərəsindən çox. Oha! 250 min kərtə gümüş. Ə, nonsu da lazım deyil onsu. Nəyə xərç edəcək? Özümü pensiyaya çıxmış tanrı kimi hiss edirəm. Əslində elədi. Fisio, belə baxanda əsərlər qaldı. Bir dənə oradakı şey qaldı. Mən bir də Jotunheim'də gülü götürmək istəyirəm. Bir dənə gedək Jotunheim'ə. Tez bazar gülü götürək, o ilikləri də bitirək. Sonra gedək kralla dalaşarıq. Nə qədəm istəyirik. Vaxtımız onsu da boldu. Ondan sonra qalır bir dənə Muspelheim'də 5 dəfə dalaşmaq. Onu yəqin ki videoya çəkməyəcəm, çünki kimdir 2 saat prosta davaya baxan. Canlı yayım bəlkə açdım, ondan sırf söhbət eləmək üçün sizlə elə bil dalaşa-dalaşa söhbət eləmək üçün. Neçə dəfə öldüyümə baxasız deyə. Tak, o bəlkə elə bura gedək birbaşa, elə o tərəfə gedək. Hə, amma bilmirəm yəni, ola bilər ki 90% əminəm ki canlı açmayacam, özüm elə evdə bekar olanda açıb özüm oynayacağım o şey o hissələri. Gedə bir dənə Jotunheimə, Jotunheimlə gülü götürək orada 100% olsun. 89% Midgard qalır. Əsərləri toplasaq yəqin bütün maliyyətləri əldə eləmiş olarıq. Ya bilmirəm, nə bilim. Getdik. Buradan mı çıxırdıq? Hə, kralın yanına buradan çıxırdıq. Getdik Jotunheimə. Jotunheim'de onsuz da bir dənə yer var gəlməli. Jotunheim bura. Getdik. Freya deyəsən olmayıb Jotunheim'de. Şimdi əlim ayağım olsa fəlakət titrəyərdi deyir. Odin öldü. Korkacaq bir şey kalmadı deyir. Yo yo korkmaqdan yox. Həyəcandan. Yox canım həyəcandan dev olmayıb da Jotunlar diyarına səyahət eləmək bilsəm necə bu zor bir şeydir. Buna layiq olmaq həqiqətən böyük bir şərəfdir deyir. Getdik qapı açıldı. Gedək gül hardadır mənə o maraqlıdır. Gülü harda taparacaq biz. Demək Jotunheim burası. Hekayələrdə kimi gözəl. Nədir indi buralara mı baxacaq? Bunu açma. Dəyəm, burada bir dənə əsə vardı. Qız demişdi ki, açma hələ ki. Bu deyil. Yo, bu başqa söhbət. Səninkilər gəldi, Fen. O! Fenrir də burada. O, burada da. Kratos, Mimir, Freya. Xoş gəldiniz. Ala, Fenrir buradaymış. Təşəkkür eləyərəm. Asgard'dan çıxış yolumuzu açdı. Hə ya, bu qız cığaz da olmasa ayvaya yemişdik, deyir.
Dev işi büyülərinə hayran qaldığım doğrusu deyir. Dev seyrin çox zordu. Zamanında yetişik yana mutlu. Freya, qardaşının fədakarlığı unutulmayacaq. Qardaşının unutulmayacaq. Bu arada bizim oğlanın da gönlü səndə, xəbərin olsun. Mimir, nə yalan mı danışın, Burad? Nəysə. Başımızın tacı sən, Angırboda. Umarım yenə qarşılaşarıq. Əlbət qarşılaşarız. Yapacaq çox şey var. Yolumuz uzun. Buranı açıb baxa bilərəm. Yox, heç birini aça bilmərəm. Bə yaxşı, şey haradadır atırıq. Bu bizim iki dənə canava. Ay, bilə, nə buydadılar? Nə çoxdular? 4 dənə burada. Bu bizim fen. Görün nə boydadır. Nə ara bilərəm? Sığallaya bilərəm. Can. Ay ya Allah, ona bak, Kratos'a bak sığallayayım. Qəşək çocuq, uslu çocuq, good boy. Qəşək çocuq nədir ala məndə? Neyse, getdik. Burada bir dənəsi vardı, Angırbo da demişdi açma, hələ ki vaxtı deyil. Dedim ki açma olar, o da... Kratos, buraya ən son Faye için mi gəlmişdin, deyil mi? Kainatı mı gördün? Oğlun dedi. Çox gözəl yeriymiş. Burayı istədi, deyir. Nə ilə hədəfə mən bunun yanına qaydanda bu mənə nəsə soruq sual eləyəcək. Çiçək haradadır ya, bu nədir? Angırboda. Yotanhayım da qalan tək dev sənsən. Yox, büyük annem Grilla da var. Kərçi pek qonaq sevər biri olduğunu demərəm. Amma elə buradadır. Yeyəcək toplamama kömək eləyir. Sənin gibi hanım hanımcı bir torunu olduğu üçün nə qədər də övsünə azdır, ulat. Nə deyir tutmadım temanı, yəni... Aramız yaxşı deyil, ola bilər, əmin deyiləm, bəlkə. Ola bilər, hələ əmin deyiləm. Ha, aramızı düzətməyə çalışırıq. Keçən də baxaq, qazanını dağıtdıq onun. Belə pis çıxır, qazanını dağıtdıq. No, temanı siz bilirsiniz də yəni. Çiçək haradadır, mənə çiçəyi göstər. Buranı yoxladıq, orada yol yoxdur. Burada olacaq çiçək onda. Başqa çıxış yolu yoxdur çünki. Ha, pis o, buradadır çiçək. Bax. Bir çiçək. Nəsə kök, canavarlara bax, bizi pusurlar yalnız. O, nailiyyət verdi, inanılmaz. 9 diyarın qonurçası tamamlandı. Pso, nə aləm indi mən bu çiçəklə? Özümə çay dəmləyəcəm bundan. Son mücadiləri, ya şeylər, 9 diyar iyiliklər. Pso, qutardı. Heç nə yoxdur bu 9 qonca ilə eləyəcəyim. Bunu belə çıxır ki, yox imiş. Nəysə, sağ ol, gəlin, getdim mən. Atreus'u görsən salam söylə. Biz getdik Midgard'da cinnətkarın kralını öldürməyə. Aha, Midgard, Midgard, Midgard. Jotunheim'i tamamladıq mı 100%? Gözdür bir dənə tamamladıq ya, yox baxın bir dənə. Vso, 100%. Bunu yoxlamaq istəyirdim. Vso, Jotunheim da tamamlandı. Bir dənə Midgard qalıb 89%. Bir dənə o xiyar öldürür orada kralı. Kralı öldürəndən sonra... Gidə bir ona sabahın xeyri deyək. Kralı öldürəndən sonra gedirik. Hara gedirik? Əf, vso. Ondan sonra son video olur da. Kralı öldürməyimiz son videodur. Çünki Muspelheim özüm keçəcəm. Canlı yayım açmasam. Əsərləri özüm toplayaram. Midgard'da. Gerek xəritəyə açın, baxım. İnternet online xəritələr var. Açın, baxım, görüm harada nə yerləşir. Bak, buradan hara gedirik? Bura. Hə, bura. Ooo, bu siz bir dəqiqə nə olacaq burada? Bilirsiniz burada nələr olacaq indi? Kral Krofun məzar taşı düzəl verdi. Qalibi yapacaq tək şey qaldı. Bo, bu amıqla bilsəm nə qalacaq indi biz? Bo, bilsəm nədir bu? Ən çətin bossdur. Bütün zərbələr var burada. Skofun mənimdir. Mən deməli internetdə görmüşəm, bunu 10 saniyə öldürənlər var. Yəni, bilmirəm nə tər öldürürlər, amma bunu, yəni... Aha, amma hara getdi, ay gözlə, hara getsən, səndən dalaşmamışıq ələ. Ala, nə, o nədir yükləndi? Ah! Nağardın, amıq. Onu nə tər elədin? Burad, qalxsana mı? Deyən, o zərbənin qarşısını nətər ala bilərəm? Ancaq deyəsən Freya'nın zərbəsindən. Freya'nın oxlarından. Prosto bilmirəm.
Hə? Bu söhbətdir. Qəbdən yoxlayıb görək. Ay götür dana bunu. Nizəniz götür danamıq. Amma ha getmə, getmə. Oo, bu bisit bundan dava nə olacaq? Bu bir dəfə öldürür, niyə? Bura deyəsən baltanı atmalıyam. Bir dənə yoxluyum. Bir dənə də yoxluyum. No, bir dəfə bunun canı üstə birini apara bilirəm də. Canım zadım getmədən. Yaxşı. Yaxşı, yaxşı, yaxşı. Bir şey eləyərik, uşaqlar. Fikirləşərik. Prosta danışmayacağım. Bu da belə. Bu da belə. Bu da belə. Nəhayət. Di get. Cındır kral bled. Sabahın xeyir kral. Mənim, nə bilim, dünyam, nə bilim, məmləkətim. Təşəkkür qardaşım. Bu üç müydü, yoxsa ədalətmi bilmirəm. Aralarında incə bir cizgi var. Scoffing'ın nə yapmayı düşünürsən? Kullanmayı düşünürəm. Ooo, o şeyin nə işim qələdiyini anlamadım mı hala? Kötü cinnətkar ruhlarından bahsetmiyorum bilə. İyi amaçla kullanacağım. Yenə də geçmişini təmizləyəməzsin.
Evet. Fakat qılıc tarihi yazılmaya devam edəcək. Gələcək nəsillər qılıcı günahı ilə cavabı ilə bir dəyə biçəcək və kararı kəndiləri verəcək. Tanışdığımız gündən bu yana çox yol keçdim. İyi bir ağıl hocam var. Qardaşım. Eşitdiniz, ilk dəfə Kratos Mimirə qardaşım deyə dedi. Yəni, həmişə Mimir ona qardaşım, qardaşım, qardaşım. İndi o Mimirə dedi ki, qardaşım. Və söhbət bir siz nə deyir? Mimir deyir ki, bəs bu boyda yol inkişaf eləmişsən də getmişsən. Yəni, bir şəxs olaraq formalaşmışsan, inkişaf eləmişsən, dəyişmişsən. Kratos da qəşək cavab verdi ki, yaxşı bir akıl hocam var idi. Yəni, yaxşı bir müəllimim var idi mənə ağıl öyrədəcək. Wow, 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 bu amıxın verdiyi bizə nədir? Nazarlıq verdi, heç nazarlıq lazımdır bizə. Nazarlıq rədd olsun. Deyən, yəni getmədi. Gözdə Asgard, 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 Vanaheim, Svartalheim, Muspelheim. Muspelheim ilə bir dənəsi yoxdur, görürsünüz. Helfheim. Yaxın döyüş hasarını can ortalanı artırır. Silahlardan bizə bizdə burada bir bug oldu. Bir bug oldu. Freya'nın runik çağırı görsüz dəyişmək olmur. Yazıb ki, dolum sürəsicə kilitli, amma dolum sürəsi də qutarıb. Yəni, mən bunu seçə bilmirəm. Fikir verin, bu bundan nə qədər daha fərqlidir, daha yaxşıdır. No, götürəmədim. Deyən, rölüklərdən nədir çıxan bizə? Skofun qabzası. Kilis gücünü içindəki ruhlardan alır. Nə qarır ki, bu? Qob dənə yoxlayaq görək. Nə qarır ki, bu? Bunu görmüşdüm. Bunu görmüşdüm. 6 7 dənə qılınc. Wow, wow, wow. Bunu döyüşdə yoxlamaq lazımdır. Düzdür, diyar dəyişimi kimi deyil, no yenə də. Nəsə cinnətkarın peçin odun qoyduq. Qaldı bir dənə Ragnarokun ardından heç nə. Son mücadilələr deyilən bir iyiliklər qaldı. Nəsə, bu God of War oyun seriyasının son bölümü idi. Cinnətkarların peçin odun qoyduq, düz neçənci dəfədən çiçəkləri topladıq, bütün yan bölümləri keçdik. Bilirik kim, harda, nə qarır, nə eləyir, hamının sonu məlumdur, Kratosun sonu məlumdur. Gördüyünüz kimi atca da olsa yumuşalıb və dəyişib. Mən sizlə burada sağollaşıram, növbəti videolarda görüşənə deyim.